Başlayaq. Let's go. O nöqtə var ya, harada ki, sən sınmaq üzrəsən. Bil ki, o nöqtə həyatın ən önəmli nöqtəsidir. Orada sınma hər şey düzələcək. Mən dünyanı dəyişəcəyəmə inanıram. Futbolu Premier Liqada oynaya bilirəmsə, niyə bir Azərbaycan Liqasında oynamaq istəməliyəm? Ermənistan necə olacaq, onu bilmirəm, soruşma. O vaxt inşallah. Məmurla söhbət elədiyimiz zaman dedi ki, Azərbaycanda pullu adam çoxdur, mənə dedi. Mənim ona cavabım oldu ki, Şadlıq Sarayı və kafe tikməyə, hə, amma startupa pul qoymağa yox. Layihəyə 1.2 milyon dollar amerikanlılar verdilər. Bu tip layihələr üçün tələb olunan sərmayəçilər Azərbaycanda yoxdur. Elon Musk buradadır mı? Yox. Arvad elərdi ki, ondan qaça-qaça, orada belə qaçmaq öyrənmiş. O da zarama da dedi ki, elə arvaddırsa başa düşürəm səni. Yəni ki, bəli, mənim xarici təhsilimin, xarici yaşamamın böyük rolu olmuşdur. Putinin stolu kimi stolunda yox idi. Bəlli şərait yaradılmış olsaydı ölkəmizdə, biz də Tinkoff ola bilərdik. İsmail Zayda Fərid Şahidoğlu 1984-cü ildə Şəki şəhərində anadan olmuşdur. Məktəbi İngilis dili gimnaziyada oxumuş, bakalavr dərəcələrini isə Türkiyənin Bilgent Universitetində beynəlxalq münasibətlər üzrə, ABŞ-ın San Jose State University-də isə biznesin idarə edilməsi üzrə əldə etmişdir. ADA Universitetinin və Maastricht School of Management birgə proqramında isə MBA üzrə magistr dərəcəsini almışdır. Neti tərəfindən ilin IT adamı, East Young tərəfindən isə ilin innovasiya üzrə iş adamı mükafatlarına layiq görülmüşdür. Hal-hazırda Technovet Investment şirkətinin qurucusu və prezidenti kimi fəaliyyət göstərir. Azərbaycanda startup mədəniyyətinin inkişafında fəal iştirak edir. Hal-hazırda ABŞ-da yaşayır. Ailəlidir, 2 övladı var. Biznesinizin texnologiya tərəfdaşı IT Pro Azərbaycan şirkətinin sponsorluğu ilə verilişimiz davam edir. Dəyərli izləyicilər, salam. Sizi Bizneskar kanalımızda salamlayırıq. Bizneskarın bugünkü qonağı Golden Bay, Hesabaz, E-Mobile şirkətlərinin yaradıcısı, Technovent Investment şirkətinin yaradıcısı və prezidenti və nəhayət startuplarınızı real biznesə çevirən Fərid İsmailzadədir. Fərid bəy, xoş gəlmişsiniz. Çox sağ olun. Fərid bəy, salalımız mövzulara detallı hamısından bir-bir toxunacaq. Belə deyək də, populyarlığından asılı olmayaraq, istənilən gələn qalaq, bizdə bir adət ənənə var da, gələn qalaq özünü izləyicilərə təqdim edir. Fərid İsmailzadə kimdir? Fərid İsmailzadə hal-hazırda Amerikada yaşayan, 3-4 il bundan əvvəl Azərbaycanda fəaliyyət göstərən iş adamıdır. Startuplarla məşğuldur əsasən hal-hazırda. Və Golden Pay hesabaz və e-mobile startup hesab edərəksə, vaxtilə də startuplarla məşğul olmuş. Ölkəmizdə belə deyə, evində başladığı bir layihəni axıra çatdırıb, biz ona exit deyirik də, yəni ki, satışa qədər, başqalarına sataraq, belə deyə, o layihənin ən pik nöqtəsi sayılır adətən, o pik nöqtəsini özən gətirmiş bir iş adamıyam. Ailəliyəm, belə deyək, səhəri çox sevirəm, 78 ölkədə olmuşam, hər il 10 təzə ölkədə oluram. Belə, çalışıram maksimum maraqlı yaşayayım həyatı, çox vegetarianam, ət yemirəm. Sonra nə deyim sizə maraqlı şeylərdən, planetin qorunması mənim üçün çox önəmlidir. Elektrik avtomobil sürürəm, yəni bu tip şeylər mənim üçün maraqlıdır. Yəni, İndi də çalışıram Azərbaycanda və bölgəmizdə, Gürcüstanda və bu yaxınlarda Mərkəz Asiyada da çox güclü startupları işləyərək onları ayaq qaldırmağa çalışıram. Gəlin belə danışaq. Baxın, Fərid bəy, kariyeranızı başlayanda, hələ başlamamışdan da qabaqda, yəni təhsilini siz burada almamışsınız da, xaricdə almışsınız. Bəli. Amerikada. Türkiyə və Amerika. Türkiyə və Amerikada. Baxın, bu təhsiliniz ümumiyyətlə necə təsir göstərdi sizin bu gələcək kariyerada? Məncə orada game changer, yəni mənim həyatımda o dəyişiklik nöqtəsi 98-ci ildə valideynlərimin məni İngiltərə ingilis dili kurslarına göndərmək olub. O zaman mənim 14 yaşım var idi, 84-cü ildə mənim 14 yarım idi yaşım. Və mən 98-də getdim, yəni. Və bu mənim üçün böyük bir dəyişiklik oldu. Tək idim, yalnız getdim, düşdüm aeroportdan, getdim Oxforda, 3 ay orada oxudum, ingilis bir ailədə qaldım. 14 yaşında? 14 yaşımda, 3 ay ərzində ingilis bir ailədə qaldım. Əslən qalsa ingilisini təkmilləşdirmək üçün getmişdim, amma elə alındı ki,
Mənə gəlir ki, bu xarici yanaşma, yaradıcıdan ailələr, xarici düşüncə tərzi, xarici o sərbəstlik və s. elə o vaxtdan artıq mənə elə bil ki, DNA-ma daxil oldu, DNK-ma daxil oldu və mən ciddi şəkildə dəyişildim. Oradan qaydanda artıq yəni valideynlərim də qəbul edir ki, tamamilə başqa bir uşaq idim, yəni tamamilə başqa bir insan idim. Və bunun üstünə həmişə qoymağa çalışdım, əksitmək yox, üstünə əlavə eləməyə çalışdım. Belə ki, bəli, mən Bakı Dövlət Universitetinə qəbul oldum, o vaxt imtihan verdim və s. amma orada hər an, hər dəqiqə tükrədim ki, mutsuz idim də, xoşbəxt deyildim və sıracı başlayırdım başqa yollarla universitetimi dəyişim və xaricə köçmək və belə alındı ki, Türkiyənin Bilkent Universitetinə transfer ala bildim və köçdüm, artıq orada yaşadım. Mən məktəbi 15 yaşında bitirmişəm, normalda 18-17 yaşında bitirirlər. Mən 2-3 il tez qutarmışam məktəbi, ona görə də 19 yaşında mən artıq Bilkentdə məzun olmuşdum, Beynəlxalq Münasibətlər Fakültəsində məzun olmuşdum. Düzü o beynəlxalq münasibətləri atamın seçimi idi, çünki mənim cəmi 15 yaşım var idi, yəni o vaxtı da. Yəni sirr də deyil, əslində qalsa atam mənim hüquqşünas olmamı istəyirdi. 3 balım çatmadı, düşdüm beynəlxalq münasibətlərə. Və buna görə çox açıq, kainata çox minnətdaram bu işlərin belə qurulmasına, olmasına və o 3 balın olmamalı, cəmi bir dənə sual düzgün yazsın. Hər şey yaxşılığa doğru gitdi. Hə, yəni o mənada Bilkent Universiteti də Amerikan tipli bir universitetdir, Qərb Universiteti kimidir, Türkiyənin ən güclü universitetlərindən biri sayılır. İhsan Doğramadır, rəhmətlik, onun qurduğu bir universitetidir. Onu bitirəndə isə gördüm ki, mən beynəlxalq münasibətlər diplomat olmaq istəmirəm, mənlik deyil. Və ömrüm boyu həmişə IT-yə həvəsim var idi. Və ona görə də San Jose State University-yə ikinci bakalavr oxumağa getdim. San Jose Universitetində. San Jose də Silikon Vadisinin paytaxtı sayılır. Oranın da Mərkəz Universiteti də, San Jose State University ən yaxşı universitetlərindən biri idi. Orada da ikinci bakalav elədim, biznes oxudum, amma biznesin IT şirkətinin idarəçiliyini oxudum. Necə ki, biznesin içində var. IT idarə olunmasın. Bəli, kafe idarə eləyən var, restoran idarə eləyən var. Mən isə oxudum ümumiyyətlə IT şirkətinin idarə olunmasını. 2 ilə oranı qutardım, 2 il yarıma. Yay məktəbində saysaq. Orada oxuduğum müddətdə mənim üçün həyatımı dəyişdirən əsas məqam Isaac tələbə təşkilatı olmuşdur. Isaac Azərbaycanda da var, dünyanın hər yerində olan tələbələrin təşkilatıdır. Bu təşkilat tələbələri xaricdə işləməyə mübadiləsi aparır. Yəni ki, xaricdə oxumaq mübadiləsi, burada işləmək, internship, stajirovkalar. Və buradan dinləyicilərimə məsləhət bilərdim ki, Isaac Azərbaycan üzvü olsunlar və ümumiyyətlə Isaac təşkilatının üzvü olsunlar. Mən Isaac Amerikan üzvü idim əlbəttə ki. Orada da bizdə belə bir şey var ki, biz Isaac təxminən 2-3 il Isaac-də, San Jose-də olduqdan sonra məni Isaac belə bir əsas headquarters deyirik də, biz əsas ştab-kvartiraya seçdilər vice-prezident kimi və mən bir il New York-da yaşadım. Köçdüm Kaliforniyadan New York-a və bir ildə Isaac-ın Amerikanın vice-prezidenti oldum. Ondan sonra Azərbaycana gəldim. Odur ki, sizin sualınızın qısaca cavabı, yəni belə də ümumiləşdirici cavabı, bəli, mənim xaricdə təhsilimin, xaricdə yaşamamın böyük rolu olmuşdur. Azərbaycanda fəaliyyət göstərdiyim zaman belə Golden Pay-də, Hesabazda və s. Yəni, məni tanıyanlar bilər ki, mən çalışmışam həmişə abuhavanı özümdə saxlayım, tez-tez ölkəni tərk edəmişəm həm səyahət naminə, həm də dəyişiklik naminə. Bizim ofis, yəni də o vaxt hələ, mən isə 2007-2008-dən danışıram ki, bizim ofisdə hər şey açıq idi, açıq ofis idi. Ofisin ortasında tenis masası, igravoy zal, uşaqlar, kompüter oynamalar, gəlmək-getməyə vaxt isən. Mənim stolum və stolum işçilərlə hamısının eyni stol, yəni ayrıca kabinet və s. yox. Yəni, bütün yanaşmamız Golden Pay-də, Hesabazda həmişə olunmuşdur ki, Yəni, qərb stilində də, yəni ki, Silikon Vadisi stilində olubdur həmişə. Yəni, ofisimizin dizaynı da elə olubdur. Bizim orada çox maraqlı meeting roomumuz var. Meeting room və görüş otağımız var. Məsələn, orada arxada bir şey eləmişdik. Bu, Leonardo da Vinci bir şəkli var. İsus Xristos yanında da 12 nəfər. Onu eləmişdik. Bill Gates və ətrafında da Jeff Bezos, Elon Musk və sər hamıda eyni cür oturublar da. Yəni ki, biz həmişə çalışmışıq belə. Kreativ və fərqli olaq, yəni belə deyək. Özüm də yəni həmişə geyimimdə, keçirimdə, danışmağımda, hərəkətlərimdə çalışmışam, fərqli olum. Yəni, indi 3 ildir qayıtmışam və özümü daha
öz nədir ona, öz kasamda hiss edirəm özüm. Çox da rahat hissedirəm. Yəni doğrudan da darıxmışam şu US Amerika üçün. Siz bu 78 ölkədəsiniz də gəzmisiniz. Rusiya əlavə olaraq məsəl üçün Amerikada yaşamısınız, digər ölkələrdə yaşamısınız, iş görmüsünüz. Baxın, qıraqdan Azərbaycana baxanda o çatışmamazlıqlar görsənir də yəqin ki. Bəli. Siz çatışmamazlıqlardan birinin həllini tapırsınız da, bu belə deyək də. Bəlkə də indi çox mən bildiyim yəni birinin həllidir. Məsəl üçün bu GoldenPay idi, hesab bazası idi. Mənim yadımda da elə o vaxt o yarananda təzə-təzə açılanda elə mən hətta çox sevinirdim ki, nəsə belə bir onlayn ödəniş var, belə bir şey var. Baxın, bunu sizi vadar elədi ki, yəni sistemi gətirə bilərsiniz, GoldenPay yarada bilərsiniz və digər sistemləri yarada bilərsiniz. Yəni nə qədər təsir göstərir belə qıraqdan baxmağınız? Doğrudur, doğrudur, tamamilə doğrudur. Həmişə ən çox verilən suallardan biri o vaxt Azərbaycana qayıtmağa peşmansam sualı idi. və bugün baxdığım zaman peşmanam. Gərək qayıtmazdım. Və çünki ABŞ-da qalsaydım və qala da bilirdim, çünki vizam imkan verirdi ona və s. Qalsaydım, dünya üçün çox daha böyük bir şeylər eləyərdim. Birisi necədir, yəni bunu Pafos üçün, öz reklam üçün məsələ eləmirəm, vacib deyil mənim üçün məsələlər. Və bu Silikon Vadisinin son döndüyümdə görürəm, bunu çox rahat şəkildə görürəm. Əgər dünyanı dəyişə biləcək kapasitəm varsa, hər hansı bir ölkəni dəyişmək kapasitəsi bir növ özü aşağı qiymətləndirmədir. Yəni, mən yanlış anlamıyorum, vətənimiz də ölkəmiz də və s. Amma bu vətən də ölkədə böyük bir dünyanın bir parçasıdır. Yəni, biz əgər dünyada qlobal istiləşmənin qarşısını ala biləcək bir işlə məşğul ola bilirəmsə, bunun bir növ Azərbaycana təsiri var da, yəni ki, özünüz görürsünüz. Yəni, istiliklər və ya soyuqluqlar, havanın dəyişimi və s. Yəni, odur ki, yəni, belə şey, yəni, dünyada yoxsulluğun qarşısını ala bilirsənsə, Azərbaycan da daxildir onun üçün. Dünyada həm təhsili fantastik şəkildə yeniləyə bilirsənsə, deməli, Azərbaycanda da təhsil edə bilirsən və s. Yəni, o mənə də peşmanam ki, yəni, mən orada qalsaydım, mən hesab edirəm ki, daha böyük bir işi həyata keçirmiş olardım. Çünki Azərbaycana gəlib 12 ildə gördüyüm iş, bəli, Azərbaycan üçün böyükdür o mənədə ki, ölkəmizdə onlayn ödəmə yox idi. 2007-ci ildə hamı zarafatla qarşılayırdı ki, kimdir bizdə ödəniş edir, yəni kart mı vardı? İndiyəcən, hər bir söz qulağımda bir sırğa kimi hələ də durur. Yadımdadır, insanlarına qədər necə zarafata salınırdı bu söhbətlər, laxa qoyulurdu. Və bu günlərim hər kəs onlayn ödəyir də, pis yaxşı bilirsiniz, hər kəsin mobil əpi var və o ənənəni gətirən GoldenPay oldu, hesab az oldu və qeyd edeyim ki, biləsiniz, izləyicilər də bilsiniz, ciblərində olan istənilən bank əpi hal-hazırda GoldenPay vasitəsilə işləyir. Yəni, bu günlərim hər hansı bir bankın ödəniş girib orada ışığı, qazı, suyu və s. ödəyirsinizsə, bilin ki, ona görə ödəyirsiniz ki, GoldenPay var, yəni GoldenPay üzərindən keçir. Bəli, çoxları artıq hesaba istifadə eləmir, mən bunu bilirəm, çünki hesaba az banklarla rəqabət apara bilmədi. Çünki özü bank olmalıydı və təəssüf ki, bu imkan yaradılmadı. Yaradılmadığına görə də bu imkan yaradılmış banklar və böyük maliyyə vəsaitləri olan banklar əlbəttə ki, hesabacı hal-hazırda yəni, belə deyək də, təzyiq altında saxlayırlar və çoxlu istifadəçilər hesabacını istifadə eləməyə dayandırırlar və keçirirlər bank əplərini. Burada bir, bu bir təbii bir hadisədir. Bu başqa cür ola bilərdi. Yəni, bəlli şərait yaradılmış olsaydı ölkəmizdə, biz də Tinkoff ola bilərdik, ya da hesab az bank ola bilərdik və tamamilə digital bank ola bilərdik. Yəni, bugün bildiyiniz digital banklar kimi bizim özümüzdə bank ola bilərdik. Təəssüf ki, o şərait yaradılmadı, biz də ola bilmədik. Biz o şəraitin yaradılması çox çalışdıq, yaradılmadı və mənim açığı buradan biraz getmə səbəblərindən biri də belə şeylərdir ki, yəni, bəlli istədiyim nəticələr əldə eləmək üçün bəlli bir imkanlar olmadı. Ona görə getməyin vaxtı çatmışdı da belə deyim. Və bu da istənilən əppdə də istifadə edirlərsə, bilsinlər ki, GoldenPay var deyə istifadə olunur. GoldenPay ilə bağlıdır da bir baxın. Yəni, amma hindi məsələ belədir ki, yəni, bu böyük bir ölkəmiz üçün böyük bir şey sayıla bilər. Bizim sektor üçün xüsusən böyük bir şey sayıla bilər. Amma dünya üçün bir şey deyil də, yəni, başa düşürüz ki, heç bir şey. Yəni, çox balaca bir ölkənin balaca bir ödəmə sistemindən gedir söhbət. Mən, Allaha şükür, ölkəmiz adına ilə bu dəqiqədə elə bir şeylərdən yapışmışam ki, hal-hazırda o dünyanı dəyişmək. Qlobal məsələlərdir, dünyanı dəyişmək üçündür. Qlobal istiləşməyin qarşısını almaq üçündür. İnsanların planetlər arası məxluq olması üçündür, yəni planetlər arası. Yəni, yox, yəni biz
orada da yaşayaq, burada da yaşayaq da. Yəni ki, nə bilim. Niyə də yoxdur? Hə, dəysə, o Elon da, Musk'ın da bir arzusudur. O ilə bağlı layihələr var. Yəni elə layihələrdir ki, tutduğu zaman dünya dəyişəcək və əlbəttə ki, bu bizim ölkəmizə də təsir edəcək və ölkəmizin bir nümayəndəsi kimi də ümid edirəm, mən də ölkəmizin fəxri ola biləcəyim, yəni qlobal aləmdə fəxri ola biləcəyim, qlobal aləmdə ölkəmizə başqa şəkildə dolayısı olan müsbət təsirlərimiz olacaq. Belə deyim, Fərid, siz məsəl üçün düzdür, belə elədiyiniz işləri biraz kiçiltməyə çalışırsınız, amma həqiqətən böyük işlər görürsünüz Azərbaycan üçün, yəni uzadımdan təbii ki, təşəkkürümü bildirirəm ona. Həm də ki, demək istəyirəm ki, yəni hər bir startup hansı ki qaldırmışsınız, həqiqətən uğurlu olur, həqiqətən bir yerə gəlir çatırdı. Yox, uğursuzlar da var. Hə, uğursuzlar da var. Bəli, biz onu bilmirik təbii ki, uğursuzlar. Bilmirsəm, onlar barədə danışmaq lazımdır. Danışarıq, onlar mütləq danışarıq. İnsanlar bilməlidir ki, belə olur. O, Technovet Investment də şirkət hansı ki. Bu şirkət məhz bu işlərlə məşğuldur, startuplarla məşğuldur. Mən düz başa düşürəm. Technovet Investments bir Amerikada qeydiyyatdan keçmiş bir şirkətdir. Hansına ki, bəlli bir vəsaiti var. Həmən o vəsait 4 Azərbaycan startupı, 1 Gürcü startupı, indi bir neçə də Mərkəzi Asiya startupına sərmayə yatıraraq onları qloballaşdıran bir şirkətdir, belə deyim sizə. Baxın, gəlin belə danışaq. Deyirsiniz, məsəl üçün, gəlin bir heç olmaz, bir iki uğurlu startupdan danışaq və uğursuzlardan danışaq və niyə uğursuzdan baş verdi? Uğurlar yəni Golden Pay deyil. Var hal-hazırda yəni belə bir yəni. Yox, belə deyim də, hal-hazır ki, portfoliyamızda hələ ki, hər şey qaydasındadır, yaxşı gedir. Amma yəni onlardan bir neçəsinin uğursuz olacağına gözlənləndir, o da normaldır. Yəni, bizim startup məsələsi elədir ki, burada çox normaldır ki, yəni uğursuz olasan və uğursuzluqlar uğurun təməlidir. Yəni, uğursuzluqla zaman o qədər şeylər öyrənirsən ki, o səhvləri eləməyəsən deyə. Məsəl üçün, uğursuz layihələrdən mən indi keçmiş şeylərdən fikirləşdiyim deyim sizə. Məsəl üçün, Silverki Technologies deyə bir şirkətim var idi. Azərbaycanda web-saytlar düzəldirik, saytlar düzəldirik və s. O mənim şirkətim idi. Məsəl üçün, mən onu bağlamalı oldum, çünki heç bir zaman istədiyim mənfəəti, gəlirləri əldə eləyə bilmədi. Onu bağladım. Sonra e-mobile-da biz olanda e-mobile-da Prizo.az deyə bir platforma yaratmışdıq. Bu hədiyə kartları verdi. Tam kimisə deyək ki, sənət günündür. Fuad, mən də bilmirəm ki, razmerin nədir və s. Amma girirəm, tutalım, görürəm Lacoste kimisə. Lacoste-dan bir sənə 100 manatlıq, 200 manatlıq, 500 manatlıq hədiyə kartı, amma rəqəmsal göndərəm. Sənin telefonu və e-mail və bir kod gəlir. Sən də gedirsən tam Lacoste-a seçirsən və o kart vasitəsilə ödəniş edirsən də. Yəni görüşə bilmirik və s. Yəni mən kartı göndərəm. Bu rəqəmsal bir platformdur. O vaxt biz onu çıxaranda yeni idi deyə. İşləmədi burada. Yəni onu bir 10 dəfə, 15 dəfə istifadə edən oldu və salam da belə deyək. Yəni hər hansının bir fərqli səbəbləri var da. Yəni ki, nəyəsə görə işləyir, nəyəsə görə işləmir. Yəni bu Silverki-dir, odur. Bir də Golden Pay mən Bosniya-Hersegovina-da yaratmaq istəyirdim. Bir 10 dəfə getdim, gəldim, getdim, gəldim. Alda bilmədim, alındıra bilmədim. Orada açıq biraz vəziyyət belə oldu ki, Visa və Mastercard-ın orada xidmət haqları biraz yüksək idi və mən onlardan xahiş edirəm ki, azaldın. Onlar da yes, yes, yes desələr də axırda eləmədilər və biznes model tutmadı və onda o papıtkanı da o şeyi bağlamalı olduq da o işdə. Yəni, belə uğursuz şeylərimiz olub. Yəni, bu demək deyil ki, yəni, əlimiz nəyə dəyər, qızla çevrilir, yoxdur elə bir şey. Bu çox normaldır və mən portfoliyamızda 5 startup var. Ehtimal var ki, onlardan biri-ikisi də uğursuz olsun. Amma tutanlar da olacaq. Bəs belə, məsəl üçün, qeyri-adi, məsəl üçün, nəsə bir dəyər qatacaq bir şey varmı ki, hansı ki, təqdim edə bilərsiniz? Bəli, bizim 5 startupı. Birincisi, ilk bizə qoşulan startup, yəni bizim studiya, bizdə startup studiyada, Technovate-in bu dediyim ölkələrdə, Azərbaycan, Gürcüstan və Mərkəzi Asiyadan da, Qazaxıstan və Özbəkistanda studiya. Studiyada ilk startupımız məhsulun adı Liyadır, şirkətin adı Smart Spinal Solutions-dur. Bu, belə bir paltarın altından geyinirsən, iki sensor buradadır, bir sensor buradadır. O, səndəki qamət problemini müəyyən edə bilir, sklerozdur, kifozdur, nə bilim, nədir səndə. Və ona əsasən sənə birinci həm idman növləri deyir, hansı idmanları eləməlisən ki, onun qarşısına. İkinci də ki, vibrasiya deyir, sən qaməti düz tutmayanda. Məsələn, yəqin ki, çox vaxt belə görmüşdün, hələ bir şey. Belə qoyulur, belə çox vaxt. Ki, düz durasan da, yəni yadda saxla ki, düz durasan. Məsələn, o Liyadır, məhsulumuzdur. Azərbaycan startupıdır. Həmən startup ABŞ-da
450 bin dolar mələk investorlardan sərmayə qaldırdı və təxminən may ayının 10-unda, bu ilin may ayının 10-unda da 2020-də qaldırdı, məhsulu tam bitirdik və may ayının 10-unda satışa çıxdı Amerikada. Bugün yüzlərlə alıcısı var və yavaş-yavaş o məqsədimiz onu minlərlə, 10 minlərlə, 100 minlərlə alıcıya çatdırmaqdır. Güman edirəm ki, o startapı uğurlu aparacağımız halda növbəti 2-3 ildə nəhəng Adidaslar, Under Armour, Nike, Fitbit, kimsə bunlardan biri o şirkəti alacaq. Çünki bizim o şirkət sensorları bədəndə necə qoymağı və o sensorlar vasitəsilə bədənin vəziyyətini müəyyən eləmək və s. düzgün qamət müəyyən eləmək imkan verir. İkinci startapımız dünyanı dəyişəcək, o mənada ki, global istiləşmə ilə qarşı bir şeydir. Bu bir kvant generatorudur. Kvant fizikası əsasında bilirəm çox. Kvant generatoru? Bəli, kvant fizikası əsasında işləyən bir generatordur. Haqqında çox şey danışa bilmərəm, təəssüf ki, məxfilik müqaviləsinə əsasən. Amma o azərbaycanlı bir ixtiraçının ixtirasıdır və onu da Amerikaya apardıq və həmən ixtira adabışda investorlar tərəfindən 1.2 milyon dollar sərmayə cəlb elədi və hal-hazırda nə verir ki o? O elektrik verir. Elektrik verir, bəli. Kvant fizikası. Daha ucuz elektrik verir, bəli, daha ucuz elektrik verir. Daha dünyada ola biləcək hal-hazırda ən efficient, yəni ən səmərəli elektrik yaradan sistemdir. Bəzi texniki problemləri var, yalan deyim. Bir dəqiqə onların qarşısını düzəltməyə çalışırıq. Düzəltdiyimiz halda isə o Tesla-nın, Lucid Air-in, NASA-nın və s. Onlar üçün maraqlı ola biləcək bir layihədir. Üçüncü layihəmiz Gürcüstan layihəsidir. Gürcüstan layihəsində startup yanmayan paltar startupıdır. Amma bəli, bu paltar əslində qalsa Marsda yaşayanda əynimizə giymək üçün nəzərdə tutulub. Çünki o vaxt biz elə paltarlar dolmalıyıq ki, həm radiasiyanın qarşısını alsın, həm mikro komet atakasının qarşısını alsın, həm yanğınları və s. qarşısını ala bilsin. Bu paltar xüsusi bir paltar, amma bu paltarın inşallah biz istəyirik dünya üzrə yanğın söndürənlər üçün olsun və onları daha çox qorunsunlar yanğın zamanı. Dördüncü layihəmiz şeydir, bir sosial səbəkədir, məşhurlar üçün bir sosial səbəkədir. Bu imkan verəcək məşhurlar öz sosial səbəkələrdə olan məşhurluqlarından istifadə edərək əlavə pullar qazansınlar və s. Üçün bir vuz adındadır bu ilin sonu gələn əvvəlində. Ancaq məşhurlar olacaq orada? Həm adi adamlar olacaq, həm məşhur olacaq. Adi adamlarla məşhurları birləşdirəcək bir belə bir. Sosial şəbəkə, o yəni sırf Azərbaycana yoxsa ümumiyyətlə dünyaya? Mən artıq heç nəyə Azərbaycan üçün eləmirəm. Hər şey dünya üçün. Yəni, mən sırf Azərbaycan üçün elədiyim layihələr bitdi. Golden Pay, Hesabaz, E-Mobile ilə bitdi. Yəni, biz bu dəqiqə ancaq, və nəinki Azərbaycanda da, yəni Gürcüstanın özündə də, Mərkəzi Asiyanın özündə də biz ancaq qlobal layihələr üzərində işləyirik. Bu, yəni, standartdır, başqa şey maraqlı deyil. Və 5-ci, ən sonuncu layihədə ağıllı oyuncaq layihəsidir. Uşaqlarımızın daha çox bu telefon və ya planşet qarşısında durub yəni, belə məhv olmağındansa, yəni, daha çox ağıllı işlərinə məşğul olması üçün bir, kiçik belə bir şeydir. Valideyn onu alır, uşağın evdəki istənilən yumşaq oyuncağına tikir. Ondan sonra mobil əpdən elə eləyə bilirsən ki, o uşağa nağıl danışır, laylay çalır, dil öyrədir, quiz eləyir. Yəni, belə bir növ evdəki istənilən... Canlandırır da. Bir növ canlandırır, bəli. İstənilən yumşaq oyuncağı canlandırır. Çox gözəl. Buna indi hal-hazırda satışlar başlayıb, deyil mi? Yox, yəni deməli, satışı başlanılan ancaq belə əriliklə bağlı layihədir. Kvant generatoru və yanmayan paltarı biz istehsal eləməyəcək, biz sadəcə onun patentini satacaq, texnologiyasını satacaq. O hələ ora çatmayıb, təxminən ilin sonu gözlənilir ki, biz artıq Tesla ilə, NASA ilə və s. ilə danışıqlara girək bu maya bağlı. Oyuncaq gəyin gələnin ortası, gələnin əvvəli də, bu ilin sonu gələn əvvəli də o sosial şəbəkə çıxır. Fərid bəy, baxın, İzləyicilər ümumiyyətlə necə izah eləyə bilərsiniz də? Yəni, bu startup nədir? Startup bir innovativ ideyadır, hansısa bir problemdir. Onu sən innovativ şəkildə həll eləməyə çalışırsın. Həmən innovativ ideyanı ideya mərhələsindən biznesə çevrilənə qədər olan şeyə startup deyirik. Yəni, adi deyədir, 2007-ci il Azərbaycanda heç kim internetdə ödəniş eləmir. Sən deyirsən ki, mən istəyirəm insanlar bunu
şeyini ödəsin. Sayta girib saytda ödəsinlər. Bu boşluğu görürsən. Çünki qəribdə belədir. Bu kopya startapdır da. Yəni ki, yəni o Golden Pay qəribdə artıq istifadədə olan hansı bir ideyanın kopyasıdır. Yəni təzə bir şey yoxdur. Kvant generator tamamilə təzədir. Dünyada təzədir. Yəni dünyada, yəni bunun başqa heç kimdə yoxdur. Və ya ağıllı oyuncaq dediyim şey dünyada yenidir və ya sosial şəbəkə dünyada yenidir. Amma Golden Pay yox. Golden Pay kopyadır. Amma yenə də Azərbaycan üçün startapdır. Niyə görə? Çünki Azərbaycan üçün innovativdir. Bizim adamlar nətər ödəyirdi o vaxtda? Gedirlər poçta, banka, nağd çəkində ödəyirdi. Heç kiosk belə yox idi. Sonra biz kiosk çıxdı, kiosklar. Biz bunu innovativ yolun həll elədik, düzdür? Sonra indi mobil əpdən ödəyirlər, mobil tətbiqdən ödəyirlər. Bu startapdır. Bir hər bir insanın həyatında bir an olur da. Məsəl üçün, o anda siz məsəl üçün deyirsiniz ki, mən beynəlxalq münasibətlər oxuyurdum, sonra IT-yə maraqlandım, getdim onu. Baxın, həmin anda ümumiyyətlə nə baş verdi ki, ona daha çox maraq göstərməyə başladınız? Mənim özümdə həyatımda belə olubdur, yəni mən də elə dəyişmişəm, ona görə soruşuram. Nə baş verdi ki? Açığı biraz fəlsəfə məsələdir. Həmən də fəlsəfə məsələdir. Çünki təxminən belə deyim, nəsə, ingilisə belə mortality-mə çox connected adam. Mortality nədir? Yəni, belə təxmin etdiyim ölüm anıma bağlılığım var. Təxmin etdiyim bir vaxt, əlbəttə bu burdan çıxanda da bilirəm, avtomobil məni vura bilər, ölə bilər bu heç. Amma bəlli bir vizualizasiyam var ki, bu nə vaxt olacaq, nətər olacaq da, bəlli bir. Və həmən nöqtəni düşündüyüm zaman kimdir Fərid sualını verən adam. Deyirəm ki, həmən vaxtdakı Fərid kimdir bilirəm. Mən belə bunu bilirəm. Bu mənə bir şəkildə agah olmubdur. Bilmirəm. Və mənə elə gəlir hər kəs agah olmubdur. Prosta o dərəcə dərinə getmək lazımdır özünlə ki, o Fəridi, o Fuadı tapasan. Siz bu meditasiyayla deyirsiniz, deyil mi? O meditasiyanın yolları çoxdur, meditasiya deyə bilərik de. Amma yəni, o dərin sualı özünə versin. Çünki sonunda yəni, düşünürsən ki, okey de, yəni, bunlar hamısı bitəcək, yəni, bu real həyatdakı vəziyyət bitəcək və bundan sonrası nədir indi? İslam dininə inananlar cənnət və cəhənnəm düşünür, başqa dinə inananlar reinkarnasiya düşünür. Yəni, hər hənin bir düşüncəsi var, hər hənin bir... Və buna biz full hörmət edirik də, yəni ki... Təbii, təbii. Mən o nöqtəni düşünəndə, o Fərid, o finaldakı Fərid, o final son nöqtədəki Fərid düşünəndə, mən baxıram ki, mən həyatım ona əsasən qurulur. Elə bil ki, bir növ puzzle-dır da, elə bil ki, oyun var, elə bilər, şəkilləri yığırsan, ona əsasən yığılır. Və həmən o yığılma nöqtələrinin içində çoxlu nöqtələr var ki, həmən nöqtələr bir yerə gəldiyi zaman hara getdiyini görə bilirsən. Mən izah edəyim, məsəl üçün deyim sizə. 98-ci ildə İngiltərəyə getmək. Məndə Azərbaycanı tərk eləmək işqi yaradır. Bakı dövlətə girirəm, 3 balım çatmır, düşürəm, biraz aşağı, belki də beynəlxalq münasibətlər. Beynəlxalq münasibətlərdə olduğum zaman alman dili seçmişdim öyrənməyə, çünki İngilizcə onu əzbər bilirdim, İngilizli gimnaziyada oxumuşdum. 3-cü dil kimi, 4-cü dil hətta alman dili seçmişdim də. Alman dilində beynəlxalq münasibəti, BEDU-da beynəlxalq münasibətlər şöbəsi yaradılır, o vaxt Abil müəllimin vaxtında. Ora alman dilli bir adam tələb olunur. Mənə namizədliyim verilir ki, bu uşaq alman dilli gedir. Yəni, qırılma nöqtələrini deyirəm, təxminən qısaldıb deyəcəm sizə, zip olunmuş şəkildə deyəcəm sizə. Orada, məsəl üçün, alman dili məsələsində, elə olur ki, mən başqa universitetə qəbul olmaq istədiyim zaman, orada İlqar adında oğlan var idi, hansı ki, məndən əvvəl orada alman dili məsələlərinə baxırdı. O mənə Bilkənd barədə deyir. Mən Bilkəndə gedirəm. Bilkənddə oxuduğumda, Bilkəndə bitirə-bitirdə, xaricdə Amerikadan bir dənə qız var idi, orada bizdə tələbə idi. O mənə San Jose barədə deyir, mən gedirəm San Jose-yə. San Jose-ni bitirəm, yəni görürsün, yəni, hər şey bir-birinə belə ki, o nöqtələr çoxdur da və bunlarda mən sizə onlarla saya bilərəm ki, həyatımda anlar olub ki, həmən anlar o şeyləri dəyişdiriblər. Və sizə bir dənə maraqlı bir şey deyim, izləyicilər üçün maraqlı olsun. Çox belə anlar uğursuz kimi görünən anlar olubdur, həmən an üçün. Və ayaqda bək durmadığın vaxtı sına biləcəyin, depresiya düşə biləcəyin, diz çökə biləcəyin anlar olubdur. Mevlana'nın bir qəşən sözü var, onunla bağlı deyir, o nöqtə var ya, harada ki, sən sınmaq üzrəsən, bil ki, o nöqtə həyatın ən önəmli nöqtəsidir. Orada sınma, hər şey düzələcək. Sonradan hadisələr elə gətirib ki, mən həmən o sınma nöqtələrinə çox minnətdar olmuşam. Demişəm ki, yaxşı ki, həmən anlar olur. Məsəl üçün, adi bir şey deyim desin. Biz həmən kvant generatorun Azərbaycanda çox-çox varlı adamdan mən 150 min dollar vəsait cəlb eləmək istəyirəm.
$13,000-$150,000 heç nədir. Həmin adam vermədi. Və adam məni çox yaxşı tanıyırdı, çox yaxın adam idi və s. bildiyi adam. Və mənə elə gəlir ki, prostata mən demişəm deyə mənə güvənib verməlidir bu. Heç nə idi onun üçün. Vermədi, üstündən bir ay keçdi, həmin anda pis oldu. Yanlış görürəm, yəqin ki, izləyəcəkdir. Üstündən biraz keçdi, bir neçə ay sonra həmin layihəyə $1.2 million Amerikanlılar verdilər. Və mən çox minnətdaram ki, o 150 min o vaxt vermədi. Amma həmin anda pis olmuşdum ki, niyə vermədi. Yəni, belə anlarım çox. Edək biz nəyə, universitetdə 3 bal girməyəndə, 3 balım çatmayan da pis olmuşdum ki, 3 balım çatmamışdım. Amma bugün minnətdaram ki, yaxşı ki, 3 balım çatmayıb. Onu demək istəyirəm ki, izləyicilər bilsinlər ki, uğursuz nöqtələri var ha. Həmin o nöqtələr onların dönmə nöqtələridir. Ondan qorxmasınlar, maraqlı olmaq. Və bunda elə çıxır ki, siz belə deyək də, taliyyə inansız ki, yəni, mənim üçün çəkilmiş yoldur da, yəni mən bu yolu getməliyəm. Mən iki dənə şey inanıram. Yoxsa sən dəyişə bilərsən nəsə? Yox, iki dənə şey inanıram. Bir nöqtənin olduğu, final nöqtənin olduğuna inanıram. Amma nöqtəyə getmə yolunun choice-lar deyirik də burada, seçimlərin ibarət olduğuna inanıram. Seçimləri özün seçirsən. Seçimləri özün seçirsən, amma nöqtə əvvəl axır ora gedir. Amma bu fəlsəfə bir şeydir və bunun heç bir sübutum yoxdur. Deyim ki, sizə sübutum var mənə, yox, yalan deyirəm, yoxdur. Bununla bağlı, mövzularla bağlı çoxlu kinolar da var Netflix-də. Dark kinosu var baxmağa, türklərin bir serialı var, The Gift adı. Yəni bu tip fəlsəfi söhbətlər, yəni paralel dünyalar olsun, reinkarnasiya olsun. Bəzi məqamlarına inanırım, mən hiss etmişəm bəzi məqamlarını. Reinkarnasiya məsələn? Bəli, mən yəni daha yaşlı bir ruhun, yəni daha gənc ruh, yaşlı ruh bu söhbətlərə inanırım, bəli. Yəni bir neçə dəfə artıq yaşamış olduğuma inanırım. Yəni, mən də inanıram, qoşdurum sizə. Azərbaycanda ümumiyyətlə iş görmək istəmədiyiniz barədə dediniz də, yəni indən sonra da yəni iş görmək istəməyiniz barədə dediniz. Yəni, bu onunla bağlıdır ki, Azərbaycan bazarı çox kiçikdir və perspektivi daha azdır. Ona görə mi, yoxsa başqa səbəblər var? Yəni, belə baxanda məsələ, görmək istəməm tək səbəbi, yəni tək bir böyük səbəb var. Yenə də deyim, pafosdan kənar olaq, mən dünya üçün nəsə eləyə biləcəyimi inandığım üçün və o dünyanın da sadəcə içində 193 ölkədən biri də Azərbaycanda da belə deyil. Olduğuna görə, necə yanlış anlamı, yəni yanlış anlamı nə deyil üçün demək istəyirəm, yəni, futbolu Premier Liqada oynaya bilirəmsə, niyə bir Azərbaycan Liqasında oynamaq istəməliyəm? Yəni bu belə bir şeydir, yəni o mənimdir. Amma hesabaca bank olmağa şərait yaradılmadı, halbuki çalışırdıq ki, olsun da, məsəl üçün. Bayaq öncə dediyim məsələyə gəlirik, uğursuzluqdur da bir növ, ürəyimdə qalıbdır ki, bank... O maliyyə yoxsa... Orada maliyyə də var idi, qeyri-maliyyə söhbətləri də var idi. Yəni ki, orada elə bir ki, biz hesabazı bank olaraq görürdük. O vaxtı heç bir bankın mobil tətbiqi yox idi. Bizdə 600 min, 700 min istifadəçi vardı və biz bugünlərim bank olsaydıq, mən hesab edəm ki, heç bir bugünkü rəyinə döyən, döşünə döyən bank hesabaza yəni, yaxın belə gəlməyəcəkdi, çox irəli olacaqdıq. Onun üçün bizim bank lisensiyamız olmalı idi. Bir bank tərəfindən alınmalıydıq, ya biz bank almalıydıq, ya da belə bir şeylər olmalıydı. Bir sigayənə getməliydi, öz kartımızı çıxartmalıydı, taksi kartları və s. Yəni, bugünlərin bu, belə deyə də, xalq bilinə desə, bərk gedən bankları, bərk gedən eləyən nələr var? Taksit verirlər, kredit verirlər, aynə bilmə, onu verirlər. Bunlar hamısını biz eləyəcəkdik və ölkənin rəqamsalından başı çıxan hamı hesabazda oturmuşdu. Yəni, çünki biz birinci ilk lokomotiv biz idik. Ona görə biz onları eləyə bilərdik, təəssüf ki, eləyə bilmədik. Yenə gəlirəm sizə. Bugün baxıram, deyirəm ki, yaxşı ki, eləyənməmiş, çox sağ ol ki, eləyənməmiş. Çünki o eləməmələr məni vardar elədi ki, okey, burada işlərin bitdiyini anlayım və artıq daha böyük işlərin dalınca qaçmağa çalışım da, yəni ölkəni tərk edeyim və qlobal işlərin dalınca gedim. Yəni o mənada demək istəyirəm ki, yəni Azərbaycanda fəaliyyət göstərmək istəməməyimin ən başlıca səbəbi birinci yerdə, qalan şeylər hamısı ikinci, üçüncü, bəlkə mininci yerdədirlər. Ən başlıcası odur ki, mən dünyanı dəyişəcəyimə inanıram. Mən inanıram ki, mən elə şeylər eləyəcəm ki, bunlar dünya səviyyəsindədir. Və yəni bunları eləyə biləcəyim halda, yəni və bunlar da onsuz Azərbaycan da bunun içində bir tərkibində bir hissədirsə, yəni buna yəni Azərbaycandan eləmək olmaz. Yox, onlar Azərbaycandan təəssüf ki, real deyil. Yəni onu artıq qəbul eləyin ki, yəni Azərbaycandan dünyanı dəyişərə biləcək eləmə ehtimalı çox aşağıdır. Yəni mümkünsüz demirəm. Yəni elə şeylərə inanırıq ki, Allah. Və onsuz da onları elədiyimiz zaman
Allah'a şükür Azərbaycanın hesabını eləmiş o. Nə mənimdə? Yəni bizim bu kvant generatoru kimdir? Azərbaycanlı ixtiracıdır. Mən hansı pulla bunu rahiyaya qoymuş, Golden Pay satdığım pulla. Hardan almışam pulu? Azərbaycandan almışam. Yəni durub da mən Azərbaycanın belə kəsdiyin, o nədir, oturduğum budağı kəsməyə, yəni ki mən durub yəni belə də və mən Azərbaycandan gedəndə də heç vaxt da öyrə görmür belə pis niyyətlə, nifrətlə, şeylə qayıtmamış, getməmişəm. Əksinə minnətdaram, minnətdaram. Yəni bütün olanlar bu gün də hər şey yəni Azərbaycan hesabını edirik də. Yəni ki yanlışam o Azərbaycandan eləyə bilmirik bunu. Fərq budur, budur. Azərbaycandan eləyə bilmirik. Niyə görə? Çünki bu tip layihələr üçün tələb olunan sərmayəçilər Azərbaycanda yoxdur. Bu tip layihələr üçün partnyorluqlar Azərbaycanda yoxdur. Bəlkə də sərmayəçilər var, amma bazar o bazar deyil də, yəni belə deyil. Yox, sərmayəçilərlə bağlı bir maraqlı bir şey bu yaxınlarda bir məmurla söhbət elədiyim zaman dedi ki, Azərbaycanda pullu adam çoxdur, mənə dedi. Mənim də ona cavabım oldu ki, Şadlıq sarayı və kafe tikməyə, hə, amma startapa pul qoymağa yox. Yəni o yoxdur. Onu da qoyaq, lap bir zat tapdım onu. Məsəl üçün bizim bu kvant generatoru layihəsi Tesla ilə inteqrasiya olunmalıdır. Tesla burada, bu Tesla var. Yəni maşın Tesla var, 3 dənə, 5 dənə, 10 dənə var Bakıda. Elon Musk burdadır mı? Yox. Yəni onun işçiləri burdadır mı? Yox. Yəni nəsə qlobal bir şey eləməsi. Deyək, layihən var, hansı ki orada Boeing lazım sənə. Layihən var, orada McDonald's lazım sənə. Layihən var, Amazon lazım sənə. Layihən var, sənə Chase Bank lazımdır. Bunlar burada deyil, onlar Amerikadadır. Deməli harda olmasa onların yanında olmaz. Ona görə də orada olmaz. Yəni bu adi və bu Azərbaycan da elə bu, yəni gürcü də olsan belədir vəziyyət. Qazaq da olsan belədir vəziyyət. Nə bilim Braziliyalı olsan belədir vəziyyət. Sənin ölkən də yoxdur o kapasitetin. Siz Fərid, mən niyə soruşdum bunu? Bizim bu yaxında qonaqlarımız oldu. Turan öz bağçası idi. Sonra digər qonaqlarımız da oldu. Onlar, mən bu sualı verəndə onlar dedilər, yox, Azərbaycandan məsəl üçün mümkündür çıxartmaq, bir brend çıxa bilər, dünyaca məşhur ola bilər. Yəni, bilirsiniz, mən ona bildirəndə ki, bu sən dediyiniz məsələ, yəni, real deyil, ola bilər, ey olsun, əlbət yəni, ola bilər, heç kim heç nə demək ki, ola bilməz. Sadəcə olaraq, yəni, o, yəni, onu yaradan insan, yəni, şəxsən mən olsam, mən onu niyə burada yaradıram ki, onu? Mənim əminliyim olmalıdır, düzdür. Mənim əminliyim olmalıdır ki, mən yaratdığım bir şey həqiqətən mənim olacaq və yaxud da müəyyən bir müddətdən sonra mən onu rahatlıqla satıb devr eləyə biləcəm daha böyük işlər görmək üçün. O da doğrudur, o, amma heç hələ ona qədər çox iş var axı. Ona qədər işlər. Onu hələ bilirəm. Onun şey məsələsi hansı ki, məsəl üçün mən startaplar məsələsini araşdıranda ölkədə gördüm ki, həqiqətən çox bərbat vəziyyətdədir. Necə? Yəni, potensial var insanlarda. İnsanlarda potensial var, həqiqətən yaxşı məhsullar çıxarda bilərlər. Çünki, bax, bizim də bir yaxın bir insan, hansı ki, çox yaxşı bir məhsul çıxartmışdı, həqiqətən yaxşı bir məhsul çıxartmışdı. Biz onu sadəcə olaraq ortaya çıxarda bilmədik. Ortaya çıxarda bilmədik. Bilmirəm, çünki mənim yadımdadır ki, biz, məsəl üçün, Moskvada olanda xırda hətta, hələ mən uzağa getmirəm, Amerikaya getmirəm, Avropaya getmirəm. Moskvada olanda hətta orada nəsə eləmək olurdu. Çox rahatlıqla gedirdi bu proseslər. Burada bu maniyələr yaranır. Bəlkə də indi yavaş-yavaş qalxır o maniyələr. Qalxacaqdır, yəni gənc, belə deyək, respublikadır, dövlətdir. Ola bilər qalxacaq, amma bu qalxana kimi, yəni bu potensial gənclər axı gedir ölkədən, axın baş verir. Amma yəni o bizim tək bizim problemdir, çox dünya ölkələrinin problemidir. O dediyimiz o şərait, minbit şərait yaradılmayandan sonra o toxumlar məcburdurlar ki, geçsinlər. Və bunları da maqnit kimi cəlb eləyən nəhənglər var. Yəni Amerikaya bugünlərin 200 növ miqrasiya olur. Oturaq sənə, bir dəqiqə elə göndərim Amerikaya ki, heç xəbərin olmasın. Çox rahat, mən sənə ən azı 15 yolunu deyərəm sənə, bu dəqiqə sənin üçün getməyə rahat. Çox rahat. Yəni niyə? Çünki ölkə elə qurulub ki, yəni maqnit də bu ölkə deyir ki, yəni dünyanın bütün ağılları məndə işləməlidir. Bütün ağılları mənə işləməlidir. Mənim ölkəmdə işləməlidir. Və ona görə şərait yaratmışam, fərq yoxdur. Ağsan, qarasan, lezbiyansan, nə bilim mən, saçsızsan, saçsızsan, burunlusan, burunlusan, fərqi yoxdur qardaş. Gedirsən. Yəni cəlb eləyir özünü. Başın işləsin desən. Tək başın işləsin. Tək başın. Başı işləyənlər üçün yüzlərlə yolu var. Yüzlərlə.
Baxın, bu Golden Pay'i yaratmağa başlayanda onda siz Amerika'da qalırdınız, yoxsa burada qalırdınız? Yox, burada qalırdım, onu köçmüşdüm artıq, Bakıya qayıtmışdım. Hə, Bakı, amma orada qalırdınız, köçmüşdü sadəcə olaraq? Yəni, yox, mən gəlmişdim, yəni 2007-dən artıq Azərbaycanda işləyirdim, Golden Pay'da 2007-nin yolunda yarandı. Azərbaycana qayıtdım ki, gəlim burada Golden Pay qurum. Bir siz niyə soruşuram? Bax, dünən bir hadisəni danışmaq istəyirəm. Biz toya gedirdik. Mən dedim, taksi çağıraq, bir xanım gəldi taksidə. Düzü, mən işitmişdim ki, belə şey var, görməmişdim ki, xanım taksi sürür. Gəldi, danışa-danışa gedirdik və məlum oldu ki, xanım burada qalmır. 3 ay yayı gəlibdi sadəcə olaraq, sənədlərlə bağlı, başqa məsələlərlə bağlı. Çox belə imkanlı bir xanımdır, yəni belə deyim, İsveçdə qalırlar, Avropada qalırlar, biznesləri var. Özü, atası girin biznesi var, özü işləyir bir yerdə. Hatta ki, ben saat kazanır. Ben deyirəm ki, niye da, yani niye gelip olayım, ben şey olsam. Deyir ki, istesebilirsiniz deyir, biz orada gelirəm ben her şeyde bir 3 ay minimum gelirəm bura. Bu şeylerle məşğul olam, taksiye gidiyorum, insanlarla ünsiyyat kuram, danışıram. Biz siz orada deyir ki, her şey var, bizim her şeyimiz var. Pulumuz var. Hər şey az qalmırıq, yəni gözəl yaşayırıq, hər bir şey. Amma deyir, bir dənə xüsusiyyət var ki, bu insanlarla ünsiyyət şey eləmək olmur. Çox belə söyüxdular belə elə. Həm də ki deyir, bura gələndə deyir, mən bir orada olanda bir Bakının dadını istəyirəm də, dadam. O başa düşürəm. Dadını dadam, insanlarla danışan. Başa düşürəm. Yəni bu, yəni belə hisslərə qapılıb, məsəl üçün, insanlar gəlir bura. Gəlir bura. Yəni ki, məsəl üçün, mən ona görə soruşdum ki, sizdən mi yəni o hisslərə qapılıb, məsəl üçün, gəlibsiniz? Yox, mən yaşadığım ölkə, yəni İsveçdən fərqli olaraq, soyuq deyil, yəni də insanları soyuq deyil. Əksinə, orada insanlar çox da gülərüz, çox da dəstəkçi, ünsiyyətçidirlər. Yəni, mən həmişə çəkdiyim misal tam əksidir ki, mən hər səhər durub qaçıram parkda orada və hər qaçanda qarşıma çıxan adamlar hamısı mənə good morning, how are you, necəsən deyirlər və s. zarafatlaşdıqlarım olur. Hətta bir zarafatım var ki, o bir dəfə bir qoca yaşlı əl-ələ tutublar, bir 60-70 yaşlarla gəlir. Görür ki, mən 3 dəfə bundan başına fırlanmışam da parkda. Hər dəfə də gələn salam, baxılır, o maşallah, yaman qaçsın, dedim əşi. Arvad elədi ki, ondan qaça-qaça, orada belə qaçmaq öyrənmişəm. O da zarafat da dedi ki, elə arvaddırsa başa düşürəm səni. Yəni ki, yəni o zarafatlaşma və s. Yəni bizim Amerikada, Kaliforniyada, Amerikanın hər yeri fərqlidir biləsiniz. Yəni, New Yorkda sifətlərindən zəhri var, yağar, nə bilim nə. Amma yəni, Kaliforniya mən biraz günəşli olmağından və s. hava bilirsiniz. 360, oranın 360 günü günəşli keçir. Təsir edir. İnsanlar daha xoşdur, pozitivdir, gözəldir. Yəni, odur ki, mən o xanımdan fərqli olaraq, mən o hissləri ehtiyac duymuram, yəni ona görə də. Amma yəni, ünsiyyət başqa, məsəl ki, mənim üçün taksidə olmaq normal insanları anlamaq üçün çox, çox imkan verir. Məsəl üçün, o taksi ilə bağlı mənim əhvalatım odur ki, o vaxt Golden Pay-ə rəhbərlik elədiyim zaman, bilirsiniz, o Golden Pay-də ofisdə oturub, kabinetdə oturursan, yəni kabinet də dövdü, düzəməli də belə də açıq bir şüşəli bir şeydir, yəni çünki kabinet... Akvaryum kimdir. Hə, bu Azərbaycan iş adamların kabineti kimi demək istəmirəm, yəni yəkə uzun-uzun belə bir şeylər dövdü. Putin'in stolu kimi stolunda yox idi. yəni, orada mən məsələn cəmaatla ünsiyyət olmağı xoşlayırdım və onlar bilmək istəyirdim ki, nədir dərdə, nədir. Çünki məsələn, hansısa bir marketing kampaniyası fikirləşirsən, düşünürsən ki, belə də hər 100% tutar və s. Amma gedib ünsiyyətdə olmaq, yəni o mənada mən çox da tez-tez taksilərdə gedərdim. Yəni sürücüm olmağına baxmayaraq, maşınım olmağına və s. baxmayaraq, mən çalışardım, belə şeylər eləyərdim, görüm cəmaatın nə maraqlı. Metroya mindiklərim olardı, avtobusa mindiklərim olardı. Yəni mən də oradan başqa belə də şeylər götürərdim. Belə, amma yəni mən o xanımdan fərqli olaraq bura gəlmək mənim üçün çətindir, tam səmimi deyirəm. Yəni mən orada olmağı xoşlayıram. Orada olmağı xoşlayıram, orada fəaliyyət göstərməyi xoşlayıram. Amma yəni də yəni olanda da nə lazımsa eləməyə hazırlıq edirik burada olanda. Belə deyək, Fərid, bax, sən indi hal-hazırda bu arzuladığın həyatı yaşayırsan. Bəli, tamamilə. Tam istədiyin həyatda. Bəli, tamamilə, yüzün yüzü. Nəsə əlavə olacaq ona, yoxsa? Əlavə olacaq deyəndə ki, yəni ranking baxımından İlk öncə, yəni, mənə xoşbəxt edən nədir? Öz sağlamlığım. Çünki
yəni adamın bir bacı qızdırması olanda belə artıq yəni fəaliyyət imkanı və s. çox limitlənir də. Yəni hələ ciddi Allah göstərməsi bir sağlamlıq problemi onu vapşı odur ki, yəni sağlamlıq sevdiklərin sağlamlığı, çünki onların ondan sağlamlığı ola biləcək bir proses verdiyi pain deyilik də bir ağrı, mənəvi ağrı. Ola bilsin fiziki olaraq onu anlamırsan, çünki o onun yaşadığı ağrını hiss eləmirsən, amma mənəvi ağrısız. Bu iki şey olmadıqdan sonra üçüncü yerdə kariyera və pul və ondan eləyə biləcəyin işlərdə belə deyək, xeyriyyətçilik olsun və ya qeyri-xeyriyyətçilik olsun, ondan bağlı eləmək istədiyin şeylər. O baxımdan da yəni çox sevdiyim işlə məşğulam. Yəni startap, innovasiya, yenilik, dünyanı dəyişmək. Yəni bu yəni mənim hər bir molekulum bu hissləri yaşayır. Yəni də belə deyək, o çox sevdiyim şey. Çox sevdiyim bir ölkədə yaşayıram, çünki həmin ölkədə bu tip adam üçün, bu tip işləri görmək üçün hər cür şəraitin yaradıldığı bir yerdir. Sonra nə deyim? Yəni və bundan sonra nə olacağını da bilirəm. Yəni bundan sonra mən bilirəm ki, görəcəyimiz işlər dünya üçün çox önəmli olacaq. Və bu işlərin nəticəsi olaraq da biz həm maddi olaraq, həm mənəvi olaraq böyük resurslara sahib olacağıq və onları da yenidən təzədən daha böyük işlərə, daha yaxşı işlərə geri verəcəkdir. Yəni, bilirəm ki, bunlar olacaq. Bu sahəniz, indi hal-hazırda gördüyünüz işdə, başqa məsəl üçün belə bir sahə var ki, hansı ki, ona məsəl üçün investisiya qoyursunuz? Yəni, start-uplardan başqa da və texnologiyadan başqa? Yox, yoxdur, amma... Nəsə hobbi deyək, hansı ki, belə çəkliksiniz? Hobbi kimi mən ancaq, yəni, səyahət sevirəm. Yəni, bayaq dedim ki, 78 ölkədə olmuşam. Hər il 5 tırı, təzə 10 təzə ölkədə oluram, çalışıram olum. Bu, biraz açıq Azərbaycan pasportdan çətinləşməyə başlayıb, çünki artıq çox ölkəyə viza tələb olunur bizim pasportla. Ona görə də indi Amerikan pasportumu gözləyirəm tezliklə. Ondan sonra... Hələ almamışsınız, yox? Yox, amma az qalıbdır. Onu alandan sonra daha sürətli səyahət eləyə biləcəm. İndi çox çətindir, yəni hər yerə viza tələb olunur və s. Amerikan pasportundan da çox daha rahat olacaq bu. Yəni, onun sürəti artıracam çox ki, mən. Çünki 50 yaşımı bütün dünyanı qutarmalıyam. 193 ölkənin hamısını görməliyəm. Belə bir ambisiyam var. Ermənistan necə olacaq, onu bilmirəm, soruşma. O vaxtda inşallah, o vaxtda inşallah bunlar mümkün olar deyə düşünürəm. Belə, bir də avtomobilə qarşı zəifliyim var. Yəni, belə deyim, ev, paltar, geyim, lüks həyat tərsinə qarşı heç bir şeyim yoxdur. Yəni, heç maraqlı deyil. Nə brendlər, nə paltarlar. Avtomobil ən yaxşı istəyirsiniz. Amma bir dənə avtomobil, ən yaxşı deyəndə ki, hə, mən yəni belə də, elektrik avtomobilləri xoşlayıram və orada yəni ki ola bilsin ki yəni kolleksiyam olsun yəni belə bir kolleksiya. Lüks kimi, lüks formada. Lüks önəmli deyil yəni mən biraz adrenalin sürət xoşlayanam. Yəni mən bu dəqiqə növbəti mərhələdə bu Tesla Roadster çıxır 2023-24-də. Hansı ki 1.1 saniyə 0-dan 100-ə yığa bilir. Bax, o maşın hələ ki, hədəfdir də, yəni ki, o cürə sürət məsələ. Yəni, ona səbəb, ona əvvəlcədən mən səhv eləmirəmsə, yazılmaq lazım idi. Bəli, ona əvvəlcədən yazmaq, amma biz ona qədər Elon-dan şəxsən dostlaşacağımızı düşünüb deyə hesab edirik ki, oradan yazılmadan Elon, Azərbaycan bari qırış, mənim sıradan, bir dənə maşını verərdim də. Çox super. Baxın, bu... Amerika'ya işləməyə gedəndə, məsələn, sizdə gənclər də biliyorsunuz, indi işləməyə gedəndə. Yəni siz ora gedəndə green card-la getmisiniz, yoxsa məndə lotereya deyildi. Mən green card-ı özünü almışam. Onu da alma səbəbim izləyicilər üçün maraqlı olaraq EB1A deyə bir status var. EB1A status. Aha. Bu extraordinary business person, yüksək səviyyəli iş adamlarına verilən bir şeydir. Aha. Amma mən Azərbaycanda çox adamın ona layiq olduğunu bilirəm. Mən rahat onu ala biləcəyini bilirəm, ala bilərlər də. Prost bilmirlər bu barədə. Bayaq dediyim kimi də 200-dən çox yol var. 30 saat danışsam, hamısını deyə bilərəm də. Yəni ki, o yoluna getmişəm. Cəmi 10 gün ərzində mən və bütün ailəmə green card verildi. Cəmi 10 gün ərzində. Heç onun mənim green cardlıyıq belə. Maraqlı, çünki çoxu getməyə çalışır, oynayırlar bu green card oynayırlar. Lotereyada oynayırlar. O başqa, o bəxtəbəxt düşdü. Bizdə bəxtəbəxt deyilmiz də, yəni ki, 400 səhifəli bir sənədləşmə oldu. 3 ay üzərində işlədik. Amerikan dövləti miqrasiya xidməti
hesab etdi ki, mən belə deyə də Amerika'ya layiqliyəm, belə deyim. Ona görə deyirəm, o ölkə maqnitdir, o ölkə. Tək mən yox, başqa bu tip statuslarla adamları özünə cəlb eləmək üçün hər cür şərait var. Yəni, o həmən o statusda Nobel mükafatı həmən Green Card ala bilir, həmən o statusda yəni Oscar mükafatı həmən Green Card ala bilir, o həmən o statusda... İctimai şəxslər də ala bilir, deyəm? İctimai şəxslər ala bilir, yəni həm bu, yəni belə də o statuslar. Yəni, sən təki o ölkənin topunda olasan, da, ilk beşliyində, onluğunda olasan öz sahən üzrə. Bəli, belə bir şey deyilir. Bax, məsəl üçün, San Jose-də yaşayırsan, mən səfərlərimsə Silikon Vadisi, oradakı Google-dur, digər şirkətlərə yaxındır da, çox yaxındır. Hamı orada deyilir, orada da. Yəni ki, belə gedib, məsəl üçün, görübsən bunu, səhət edirsən bunu. Əlbət, çünki onların hamısında... Müzik hissləri yaşayıbsən, belə deyim. Hamısında Azərbaycanlılar işləyir, biləsiniz. Yəni, mən təxminən heç bir şirkət tanımıram ki, Azərbaycanlı orada işləməsin. Böylərdən deyirəm, Amazon olsun, eBay olsun, Google olsun, NASA olsun və s. Və bizim orada bir tek diaspora deyə bir diasporamız var. Tek uşaqlardan, tekdə olan uşaqlardan ibarətdir. Çox, yəni ölkəmizin ən ağıllı, ən yaxşı, həqiqətən ən parlaq uşaqları oradadır. Yəni mən hər dəfə onların adını çəkəndə, onları xatırlayanda, onlarla görüşəndə gözlərimdə olur ki, yəni doğrudan topun topu oradadır da, yəni ən yaxşı uşaqlardır. Bizim sahədə də indi yalan deyim, tek sahəsində. Və bizim orada diasporamız var. Biz orada tədbirlər edirik özümüzə uyğun, yığışırıq və s. Və onlarla əlaqən olduğun zaman istənilən birinə girə bilirsən də, qonağı kimi. Gəlirsən Google-da işləyən oğlandı tam, Bəxtiyar orada işləyirdi vaxtı ilə. Gəlirdim tam, Bəxtiyar təşkilləyirdi, girirdim, gəzirdim, Google-u çıxırdım. Mən filan kəs Facebook-da işləyirdi, girirdim, Facebook-u gəlirib çıxırdım da, belə deyək. Yəni, onu eləyə bilərsən, bəli, olmuşam hamısında da, biz yaxşı. Yəni, Apple-ından tutmuş hamısına qədər olmuşam. Yəni, bəli, yəni, başqa liqadır da. Başqa dünyada da belə deyil. Futbol da himan edirsə, Premier Liqadır, La Liqadır, Bundesliqadır da yəni ki, başqa yerdir. Bəli, özün ümumiyyətlə belə kitablarla aran necədir? Yəni, kitab oxuysan mı? Və izləyicilərə məsləhət görəcəyən nəsə bir şey var kitab, hansı ki, oxuya bilərlər? Vaxtı ilə çox oxuyardım. İndi daha çox yəni, oxumağa çətinlik çəkirəm deyə ki, daha çox audio kitablarından daha çox vaxt şeyləm. O da istədiyim səviyyədə deyil. Məsələn, mənim yoldaşım o da məsələdə çox daha irəli gedib. Yəni, demək olar ki, heç bir vaxtını hədər edilməzdən qaçırsa qulağında naoşunun qulağı sağır, maşında gedirsə uzun müddət eləyər. Mən o qədər onun qədər deyiləm. Amma bu günlərimin ingiliscə bilənlər üçün deyirəm, dünyada çoxlu platformalar var. Həmən platformalar böyük kitabların, məşhur kitabların kiçildilmiş versiyasını edirlər. Summary. Qısa versiyası. Hə, var, bəli, var, var. 15 səhifə tutam. Elədir, elədir. Tam da düzün deyim, Allah, yəni açırsan bir dənə bu boyda kitab oxursan, yəni o kitabda yəni baxırsan ki, bunun elə mövzusu 15 səhifə, məğzəl 15 səhifəlikdir. Prus bu boyda yaz, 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 yazıb da şey. Hı. Düz deyən demirəm, yəni, ən yaxşı kitablar da belələrdir, amma yəni o mənada məsəl üçün o platformalardan istifadə edərək, indi onu mən səfirəmsə şeycə, Rusçası olur, Azərbaycancası da bir nəfərlər eləyirlər, startup kimi eləmək istəyirlər. Rusça var, ingiliscə var. Rusça var, ingiliscə var. Yəni, mən məsələ biləm ki, onu araşdırsınlar Google-da, elə platformada üzv olsunlar və hər hansı bir dənə nəhəng bir kitab oxumaqdansa, 10-15 səhifəli tez onu oxusunlar. Belə bəsdir, belə deyim də tam elə, mənxəzi ondadır, əsas mənxəzi ondadır. Həyatımı dəyişdirən kitab mənim olub şey, Paulo Coelho-nun Alchemist kitabı. Məsəl üçün o kitab, sonrası The Secret kinosu var idi, bundan baxmışsınız, o mənim həyatımı dəyişdirən kinolardan biri olub. Belə. Ondan sonra yəni, biografiyalar məsələ bilərəm oxumaq, yəni də bu böyük adamların biografiyası, çünki onların necə düşündüyü, necə şeylərini. Amma əlbəttə ki, yəni, onlarla tanış olmaq başqa, kitabını oxumaq başqa. Yəni, mənim hədəfim onlarla tanış olmaqdır, indi sağdırlarsa da əlbəttə ki. Yəni, hə, yəni, kiməsə özü bənzətmək, elə də çoxları deyir, nə lazımdır sən, belə, yox, yəni bənzətmək, yəni, o mənədə ki, yəni, öyrən, gör o adam, doğrudan da o adam eləyən nə olubdur, onları, o keyfiyyətləri götürmək və hamısını bir adamda yığıldığı adam da yoxdur. Da. Yəni ki, Steve-də bir şey var, Elon-da başqa şey var, Bill Gates-də başqa şey var, yəni, bacardığın özü o ruhuna uyğun, özü o uyğunlarını seç. Öyrənim. Yəni, bu tip kitabları məsləhət bilərəm oxumağa. Yəni, bir konkret kitab deməkdənsə, mən ümumiyyətlə belə bir ümumi olaraq deyirəm. Bir də bir Mindvalley platforması var, mindvalley.edu. O platforma var, onun qurucusu mənim keçmişdə Isaac-da dostum olubdur. İndi multimilyard dollarlıq bir layihədir.
o platformadan istifadə eləməyi insanlara məsləhət bilərdim. O özün inkişaf platformasıdır. Çoxlu orada müxtəlif mövzularda ekspertlərin özün inkişafla bağlı kiçik video materialları olur. Video layihələr var orada. mindvalley.edu. O qədər böyük təcrübəniz var da. Yəni 78 ölkə dediniz də səfərinizə gəlmisiniz. Böyük təcrübəniz var. Həm iş təcrübəsi, həm səyahət təcrübəsi, həm nə bilim, bir insan kimi yaxşı insansınız. Baxın, siz bu təzə ilk addımlarını atanlara, hansı ki insanlar otot indi başlayırlar, nəinki biznesdə, həm də karyerasında, onlara nə məsləhət görə bilərsiniz ki, indiki bir məsləhət heç olmasa xətəm onları bir pillə yuxarı qaldıra bilsin? Biz nə oxşuyur o? Yəni, bir növ, həyatı qaranlıq bir otağa bənzətsək və haradansa bir yerdən ışıq gəlirsə də, o ışıq sənin o nöqtəyə getmək istədiyin bir nöqtədir. İlk öncə hər kəsə o nöqtəni tapmağı, o nöqtəni anlamaq üçün dərinə getməyə məsləhətdir. Bu da fərqi yoxdur kimsən sən, taksi sürücüsənmi, yemək pişirənsənmi, iş adamsanmı, dövlət xadimisənmi, kim olsan ol. Yəni, hansı vəzifədə nə qədər gəlirliyin var, nə qədər gidərliyin var, heç bir şey fərqi yoxdur da yəni. Sonunda bundan heç birinin bir növ, heç birinin mənası yoxdur belə baxanda da. Yəni ki, özümüzün aparası deyilir ki, fərqi yoxdur. 1 dollarımız var, yoxsa 1 milyard dollarımız var. Ona görə də o nöqtəni müəyyən etmək. Yəni, bu, okey, bu fiziki dünyada fiziki olduğum vaxtı hansı nöqtəyə getmək istəyir. Çünki oranı anlamayandan sonra sadəcə exist edirsən, sadəcə o varsan. Amma birinci onu anlayacaq qədər dərinə getsinlər. Və onu tapdıqdan sonra da birinci kainat İşlər elə quracaq ki, həmən nöqtəyə özləri girəcəklər. O talə dediyimizdə işlər elə olmayacaq ki, ona doğru girəcək. İkinci də ki, daha yaxşı fəaliyyət göstərəcəklər. Yəni, adi bir analog budur da. Yəni, təsəvvür nöqtəni bilmişsiniz. Fırlanırsınız da. Yəni, bu otağı təsəvvür ışığını söndürək, heç bir yerdə ışıq gəlməsin. Nöqtədə bilmirik, harada qapı. Yəni, gəlin də, hara gəlirik, deyirik divara, deyirik ora bura. Yəni, bu cürədə. Yəni, burası da özümüz üçün boş-boşuna enerji xərcləmədi. Amma onu müəyyən eləyək, ondan sonra sasandı. Ona görə hər kəsə deyirəm ki, yəni onu müəyyən eləmək üçün dərinə gedin, bunun üçün kitablar lazımsa kitab oxuyun, meditasiya lazımsa meditasiya eləyin, sakit bir yerdə olub, sadəcə sözü dinləmək lazımsa onu eləyin, yəni nə lazımsa eləyin, o nədirsə həmən insanın, hər hənin bir şey var. Musiqi ilə bu nöqtəyə gələn var, suyun səsini dinləyib, bu nöqtə küləyin səsini dinləyib gələn var, yəni dənizə gedib tək olmaq lazımdırmı, yəni insanlar arasında mı, fərqi yoxdur, nədirsə o. O nöqtəni tapın ki, neynəsəniz o nöqtə olmalıdır da, bilməyəm, izah edəyim. Yəni, adam beyni bilməliyik ki. Getdiyin yeri bilməlisən. Amma hə, əlbəttə yolda lükdə olacaq, enişdə olacaq, yoxuşda olacaq, əyrilir, şəkəcəkdən yıxılacaq da, duracaq da, nəsə. Amma ən azından beyni bildik də, dedik ki, bax, ora getmək istəyir. Ora gedirəm. Ona görə mənim hamıya bir növ arzum budur ki, o beyni məyən eləsinlər. Mən özümdə məyən eləmişim. Mən ona görə rahatdır. Yəni, sizin, mən belə başa düşdüm ki, yəni, getdiyi yeri təyin eləməlidir. Bundan əlavə həm özünü, həm nəinki fiziki, həm də ruhu cəhətdən zənginləşdirməlidir. Belə düz başa düşdüm, deyəmə? Bir dənə başqa bir sualımız, sonuncu sualımız. Baxın, necə fikirləşirsiniz? Bax, bu tipli layihələr hansı ki insanlara nəsə çatdırmağa çalışır. Sizə nə qədər faydalıdır? Belə deyim də, hərə bir növ o gördüyü layihələrdən bəlkə də şuurlu və ya şuursuz bir məqsədi qoyur da. Yəni deyirsən ki, okey, mən bu layihələ, yəni bu hərəkətimlə, yəni bu fəaliyyətimlə, belə deyim də, tutan taksi fəaliyyətindən tutmuş, nə bilim mən, SpaceX qrup raket qaldırma fəaliyyətinə qədər hər şey dəyişə bilər də. Yəni fəaliyyətimlə nəsə eləmək istəyirəm? Fəaliyyət ola bilər ki, mən bu fəaliyyətimlə ailəmi dolandırmaq istəyirəm. Mən bu fəaliyyətimlə qohum-əqrəbamı dolandırmaq istəyirəm. Mən bu fəaliyyətimlə ölkəmi dəyişmək istəyirəm, yaxşı eləmək istəyirəm ölkəmi. Mən bu fəaliyyətimlə regiona nəsə eləmək, dünyaya nəsə eləmək istəyirəm. Yəni odur ki, o həmin adamın öz ambisiyasına asılı olaraq fəaliyyətinin şeydir. Və o mənanı özümüz özümüzə veririk də. Yəni o nöqtəni biz özümüz müəyyən edirik bir növ. O bizə özümüzə bir şəkildə agah olunur. Bunu nəzərə alsaq Fuad, yəni mən hesab edirəm ki, bizim əgər gördüyümüz iş nəticəsində ölkədə qlobal istilənmə qarşısı alınacaq və planetimiz daha yaxşı olacaq yaşaması üçün və yaxud da bizim sərmayə yatırmağımız nəticəsində dünyada plastiklərin sonu gəlib çatacaqsa və yaxud da bizim qurduğumuz işlər nəticəsində dünya planetlər arası bir insanlıq olacaqsa, yəni Marsda da yaşam olacaq,
ayda da yaşam olacaq və s. Hmm. Yəni, bunları bir müsbət kimi görürük. Yəni, belə deyək də. Və yəni, yəni hesab edirik ki, bu insanlıq üçün çox böyük dəyişikliklərin gətirib çıxarılacaq. Amma yəni, dediyim kimi, yəni, vaxt ilə məsəl ki, mən bunu lokal olaraq görürdüm də. Mən deyirdim ki, okey, mən istəyirəm ki, ölkəmiz daha şəffaf olsun, internetdən ödəsinlər, cəmaat heç ara getməsin, buna vaxt itirməsin, həmən o vaxtı daha dəyərli keçirsin. Elədir, bu. İndi bunu qlobal eləməyə çalışırıq da, yəni ki, başqa cür, başqa şeylə eləmək istəyirik. Yəni, odur ki, yəni, hərənin bir layihəsi var, belə deyək. Və hər o layihənin də elədiyi bir təsir zonası var. İndi kimdə dəsə, deməzdim kiçik, böyük. Kimdəsə budur, kimdəsə odur. Yəni, demək istəyirəm ki, belə deyim də, səhər bir gənc olsaydınız, qulaq asaydınız, nəsə verərdi sizə, məsəl üçün, sizin bir müsahibədir. Ümid edirəm ki, yəni ki də bizim bugün söhbətimiz gənclər üçün bəlli bir motivasiya edir. Yəni, məhz bugün burada olmaq və burada bu eləməyim tək istəyim budur ki, məsələ bir xeyri çatsın. Çünki bugün təhsil sadəcə olaraq universitetdə, məktəbdə oxuduğumuz kitablarda və yaxud da müəllimlə danışdığımdan ibarət deyil də, podcastlardadır, YouTube kanallarındadır, TikTokdadır, orada, buradadır. Bu da onlar kimi bir növ özünə uyğun bir dərsdir, deyək də, bu özünə uyğun bir mövzudur, danışırıq. Kimsə ola bilər zarafata salsın danışdıqlarımızı, başa düşməsin və ya çox dərin başa düşsün. Kimsə ola bilər ki, kiməsə bu xeyri olsun, kiməsə olmasın, amma ümid edirəm ki, yəni, məqsədimiz, şəxsən mənim adımda məqsəd, məminəm ki, səndə də elədir ki, məqsədim budur ki, yəni biz buna əgər vaxt ayırmışıqsa, əziyyət çəkmişsə, burada oturmuşuqsa, yəni siz bundan sonra bunun montajını eləyəcəksiniz, onu buna eləyəcəksiniz, bir xeyir eləmək istəyirik də, bu izləyicilərə bir müsbət bir şey olsun istəyirik. Amma o, onu necə qəbul edəcək, o artıq onun öz işində, düzdürmü? Yəni, ikimiz də eyni müəllimin leksiyasına qulaq asa bilərik, birimiz bir şey ola bilərik, birimiz bir şey ola bilərik. Yəni, odur ki, onların, o da ola bilərik. Dəyərli izləyicilər, indi izləyicilərdən suallar mərhələsinə keçirik. Bizdə Instagramdan Cəbrailov belə bir sual verirdi. Beyin mindseti mənə maraqlıdır. Ritualları və problemləri yanaşma tərzi necədir? Bilirsiniz, vaxta? Hı-hı. Bilirəm, nədir. Deyir ki, yəni, belə başa düşdüm qədərlə, o deyir ki, yəni, mən hər hansı bir rituallarım varmı? Bu, biraz öncə danışdığımızda, yəni ki, düşüncə tərzimizlə bağlı. Bəli, cavab, son cavab var. Həm öz, həm də ətrafındakı enerjinə işləməyi bacarıram. Bunun üçün özümü xüsusi hala və rituala sala bilirəm. Enerji deyəndə bu çakralardan, belə şeylərdən söhbət gedir də? Ondan da gedir. Yəni, bir şey deyim də, yəni, hər şey dünyada enerjidir, hər şey. Pulda, sevgidə, insanlarda, yeməkdə, içməkdə, ətrafımızda olan başqa gözə görünməyən məxluqlar da, nə istəyirlər, ona adı versinlər. Hər şey enerjidir. Və biz özümüzdə enerjiyik. Yəni, həm özümü, həm də ətrafındakı enerjilərlə işləməyə bacarıram. Yəni, bunun üçün çox bir dərin bir prosesdir. Yəni, o biraz özünə məxsus bir şeydir. Eləmək olur və. Eləmək olur, mən eləyə bilirəm. Öyrənməyi bacara bilərik, hamı eləyə bilər. O mümkün. Magiya da deyil, heç nə deyil, yəni bir qeyri-adi bir şey deyil, yəni adi bir, dediyiniz kimi də o beyni elə bir wave deyirik də, biz onu frekansa salmaq deməkdir, alfa, beta və s. tipli bir frekansa salaraq, yəni özünə dərk eləmə, kainatı dərk eləmə mexanizmi. Onu yəni öyrətmək olar da, belə deyil. Əlbəttə, mən də öyrənmişəm, bu kitabları var, o işi görən adamlar var. Onlardan öyrənmək olar, kitablardan öyrənmək olar, oxumaq olar və amma özündə də onu eləmək olur da, yəni ki, o halı özü sala bilirsən. Digər izləyicimiz soruşur ki, Sevam Ağa belə, biznesə başlamağın üç nəzəriyyəsi sizə görə nədir? Nəzəriyyəsi var onun, belə baxanlar. Nəzəriyyəsi deyəndə ki, bizneslə, öz biznesi olan adamla hər hansı bir öz biznesi olan adama, işləyən adam arasında ciddi fərq var. Yəni, o tamamilə başqa bir düşüncəyə sahib olmalıdır. Biznesi olan adam xaosdan qoxmur, çətinliklərdən qoxmur, qeyri-məyənliklərdən qoxmur, riskdən qoxmur. Tez qırılmır, tez sınmır.
depresiya düşmür. O adam güclüdür. O adam kapıdan qovarlarsa pəncərədən girə bilər. Üzünə tüpürərlərsə tüpürüyə, silər davam edər. Yəni o tip adamlardır. Amma hamı da belə ola bilməz. Yəni bütün dünyanın 7 milyardı hamısı belə olsa, bu da bir şey deyil də. Yəni ki, deməli amma o adamların dəhşətli dərəcədə əksiklikləri var. Həmin adamlar sistemli ola bilmirlər. Həmin adamlar daha çox iş görücülük qabiliyyəti azdır, daha çox ideyayla, daha çox vizyonla əlləşdikləri üçün artıq kimsə görüb o kompüterin dalında durub o işi görməyə olmadığı üçün bu tip və bu tip adamların vəhdəti olmalıdır, birləşməsi olmalıdır. Biri olmayanda o biri olmur, o biri olmayanda bura olmur. Yəni bu çox normaldır. Və yəni mən burada birini o birindən üstündür deyə demirəm, yəni ikisi də eyni səviyyədədir. Sadəcə bunlar fərqli tipli adamlardır. Fərqlilik başqa, üstünlük başqa. Bu üstünlük söhbəti yoxdur, fərqlilik var. Biz, yəni iş adamları, biz dəliyik. Dəliliklər eləməyi xoşlayırıq. Dəli arzularımız var, dəli işlərlə məşğul olması yaxşı mənasında da bunun əlbəttə ki. O digər adamlar da bizə dəstək olmalılar, o işə əslində qalsa həyata keçirtməlidir, doğrudan da onu kömək eləməlidir. Yəni, bunun nəzəriyyəsi bir növ budur ki, yəni, hər adam bu işlə məşğul ola bilməz, necə ki, bizlər də o bir işlərlə məşğul ola bilmək. Mən olubdur, mən korporativ dünyada işləməyə 3 dəfə çalışmışam, o yüksək vəzifələrim olub. Bir ildən artıq tatbiq etməmişim, hər üçünlə düz 12 ay sonra ayrılmışam. Çünki mən xoşlamamışam, mənim üstümdə adam var, rəhbərlik var, qərarları özüm verə bilmirəm, bürokratiya var, intriqa var, belə şeylər, o həmən o orqanizasiyanın kültürünü mən yaratmamışam. Belə şeyləri xoşlamadığıma görə orada qalanmamışam. Halbuki çox qəşəng maaşım olub, çox qəşəng. Maaş məsələsi deyil. Hə, də yəni ki, amma yox, bəzi adamlar üçün məsələlərə elə baxılır. Yəni, mənim ətrafda çoxlu adamlar var ki, məsəl üçün qiymətləndirməsi sadəcə orada olan qazancla qiymətləndirir. Mən isə qısa vadədəki qazancı, uzun vadədəki qazancı dəyişirəm. Nə mənada? Yəni, çünki qazanc pul pis bir şey deyil. Yəni, o deyil, pul əla bir şeydir. Pul özü çünki enerjidir. Yəni, və nə qədər çox enerjin olsa, o qədər çox o enerjidən istifadə edə bilirsən. Hə, bunu yəni, pis insansansa pislik üçün istifadə edə bilirsən, yaxşı insansansa yaxşılıq üçün istifadə edə bilirsən. Amma pul çox böyük bir enerjidir. Və onun çox olmağına heç bir ziyan yoxdur. Proses fərq odur ki, sən onu necə qazanmışsan, qısa vadədəmi, uzun vadədəmi, birdənmi, yoxsa əri yoluna mı, düz yoluna mı? Bizim seçdiyimiz yol uzun vadə olsun, düz olsun. İnsanlar o pulu mənim verdiyim xidmət və məhsullar üçün aldıqları zaman o pulla xoş ayrılsınlar. Yəni, mən istəmirəm ki, o çünki fəraz edərsən, mənim hansısa bir məhsulumu alırsansa, sən ona pul versən, 100 dollar verdin. O 100 dollar sənə əziyyət çəkib qazanmışsın, enerji verib qazanmışsın. Deməli, sən mənə bir 100 dollarlıq enerji versin. Əgər sən o enerjini belə də, fərqdə yenə bunu verdiklə vermək fərqli, amma sevərək ki, buradan gözəl bir məhsul alacağım, gözəl bir xidmət alacağım deyərək verdiyin zaman, sən həmən puldan ayrıldığın zaman iki cür enerji ilə ayrılırsın. Və mən istəyirəm ki, mənim verdiyim xidmət və məhsullara görə insanlar o puldan ayrıldıqları zaman xoş ayrılsınlar. Və həmən xoşluq da o işlərin böyüməsinə gətirə çıxır. Nə vaxt ki, başlayacaqlar belə narazı şəkildə ayrılsınlar, bil ki, ondan cəməli xeyir görməyəcəm mən. Növbəti izləyicimiz belə bir sual verir. Nəyə görə bacarıqlı gənclərə yetərli qədər investisiya qoyulmur? Yəni, sual çox geniş sualdır açığı da. Yəni, ki, belə xırda deyil ki, yəni, bir sözlə deyil. İnvestisiya qoyulan çoxlu bacarıqlı gənclər də var, yəni ki, də belə deyək. Yəni, o gənclər investisiya qoyulanlara, və pərvəx o bacarıqlı məsələsini, nə qədər bacarıqlıdır məsələsi var. Çünki, məsəl üçün, bizim tutalım şirkətə müraciət edən Azərbaycan özündən 100-dən çox startapdan cəmi 3-nə, 4-nə sərmayə qoyduq da, yəni ki, vaxt ayırdıq. Biz sərmayə deyənə təkcə pul sərmayəsi deyil, həm də enerjimizi, vaxtımızı, əlaqələrimizi də qoyuruq ortalığa. Buna səbəb odur ki, o bacarıqlı hesab oldu etdiyi adamlar əslində qalsa o qədər də bacarıqlı deyilir. Yəni də, və yaxud da bacarıqlı yəni şeyində daha aşağı səviyyələrdilər. Yəni elə bilirlər ki, çox bacarıqlılar, amma yəni ki, real olaraq okeydir. Yəni, elə də bir, ciddi bir söhbətdir. Onların içində əsl bacarıqlıları, yəni doğrudan da ortaya dünyanı dəyişə biləcək bir şeylər olduğu zaman biz əlbəttə ki, ona lazımlı sərmayəni və ya vaxtı ayırırıq. Yəni, birinci sual odur, yəni, nə qədər bacarıqlıdır mənim üçün. İkinci də ki, bəli, ölkəmizdə danılmazdır ki, sərmayəçilər
yəni düzgün sərmayəçilərin sayı azdır. Çünki bayaq dediyim kimi Şadlıq Sarayı kafeyə sərmayəçi var, amma startapa sərmayəçi yoxdur. Elə ona görə biz Mələklər Klubu yaratdıq açığı. Bugün 25 dənə mələk var. O, məsəl üçün, bu sualı verən adam doğrudan da məsəl bir gözəl ideyası var. O kluba saytımız vasitəsilə. Deyə bilirik saytı da. Mələk nədir? Əlbəttə ki, deyə bilirsiniz. Mələk investorlar təxminən 25, məqsədimiz 100-ə qədər qaldırmaq. 10-50 min dollara yaxın sərmayə yatıra bilən iş adamlardan ibarət bir klubdur. Startaplara sərmayə yatıra bilən. Azərbaycandadır. Hə, 18 apreldə yaratdıqdı. Mən Azərbaycanda olduğum vaxt yaratdıq və Məhəmməd onun üzvüdür. Siz də ola bilərsiniz, kim istəyirsə ola bilər, klubun üzvü ola bilər. Klubda ilk məqsədimiz həmən o mələklərin özünü yetişdirmək, yəni düzgün startapa investisiya qoymaq barədə onları məlumatlandırmaq, öyrətmək. Bunu eləyirik biz 6 sessiyada, 6 dənə sessiyanı Stanforddan, Harvarddan müəllimlər dəstəkləyirlər. İkinci də onlara startaplar təqdim eləmək ki, həmən startaplar bəyəndikləri startapa hərəsi 10.000-50.000 dollar arası ürək istədikləri rəqəmdə investisiya qoysunlar. Bu da 25 nəfərinin 20-si 10 mindən qoyanda 200 min dollar eləyir. Yəni ki, biz pul deyil, yəni hansı bir startup üçün. Bu var, yəni yavaş-yavaş yaranır. Azərbaycanda bir venture fondu yaranmalıdır bu yaxınlarda, elan olacaq, dövlət yaradır. Ondan sonra bir-iki dənə venture fondu, mən bilirəm, yaranacaq. Birini elə biz özümüz yaratmaq istəyirik ilin sonu gələnin əvvəlində bir neçə milyon dollarlıq bir fond. Yəni dediyim kimi, yəni o sual daha çox bəhanədən nə ki, şeydə, yəni ki, xətrinə dəyməsin sualı verən adam üçün deyirəm. Yəni demək istəyirəm ki, yəni, həqiqətən yaxşı axtarsan taparsan. Yəni axtar var. Yəni axtaran tapar da. Amma o deyim ki, Avropa səviyyəsində, Amerika səviyyəsində o da yoxdur. Yəni o həmin sualı verən adama da haqq qazandırmaq lazımdır ki, yəni Avropada, Amerikada bu belə səviyyədədir ki, artıq yəni bir kofe içdiyin zamanı, o Starbucks-da kofe aldığın zaman önündə sərmayəçi dura bilər. Söhbətləşə bilərsiniz dağdan, daşdan, havadan, sudan. Məlum ola bilər ki, o startaplara pul qoyandır. Sənə də bir startup var, dönüb deyər ki, hə, mən də sənə pul qoyuram. Yəni, o bizdə var, orada Amerikada. O dərəcədə sadədir, yəni, hər yerdədir o söhbət. Bizdə elə deyil, yəni sən Starbucks-da bir startup sərmayəsi tapma ihtimalı çox aşağıdır. 1 milyonda birdir. Amma mümkün edir, mənimlə görüşə bilərsiniz, su çayına ola bilər elə bir şey. Amma yəni, bu milyonda birdir. Amma orada, hə. 10-da 1-dir, 100-də 1-dir, yəni belə deyil. Ona görə, hə, yəni demək istəyirəm ki, amma yəni, buranın özündə də tapma olur. Yəni, odur ki, yəni, izləyicimiz bilsin ki, o Mələklər Klubuna ideyasını təqdim edə bilər, amma ideyası qlobal olmalıdır. Heç olmayan regional olmalıdır. Elə bir ideya olmalıdır ki, doğrudan da dağıdıcı, doğrudan da yüksək səviyyəli bir ideya olsun. Yüksək bir ixtira olsun, yüksək səviyyəli bir proqram təminatı olsun, nəsə olsun. Biz açıq onu dinləməyə yəni, gəlsin. Dəli Zədə, siz də bax, startupunuz var, nəsə maraqlı bir ideyanız var, Mələklər Klubu. Bəli, technovateangels.com. Çünki sayt da var, aşağıda qeyd olunacaqdır. Daxil ola bilər, siz qeydiyyat edə bilərsiniz, ən azından bir maraqlı bir layihəniz varsa, təqdim edə bilərsiniz, həqiqətən, dəyərləndirə bilərlər. Bəli, bizim sana. Filtrdən keçərsə, o mələklərin önünə çıxacaq və mələkləri maraqlandırarsa, o sərmayələr yatırılacaq. İndi inşallah da mələklərin sayını 100-ə qaldıracaq. Bir ilə, 2 ilə. Xeyirli olsun. Çox sağ ol. Bir sonuncu sualımız izləyicilərdən. Düzgün kadrlar seçə bilirsiniz? Məncə, bu mənim ən böyük qabiliyyətimdir. Ən böyük qabiliyyət. Yəni, mənim iş adamı kimi bir nömrəlidir sən ki, Fərid, nəyi yaxşı bacarsam, o kadrları seçməkdir. Həyatımda cəmi səhvləmsə, bir cədən səhvim yadımdadır. Bircə dəfə səhv eləmişəm kadr seçimində. Qalan GoldenPay, Hesabaz, e-mobile, nə uğur varsa hamısı ona görədir ki, düzgün kadrlar seçmişim. Çünki mən özüm vizionerəm, yəni vizionçu adamam da. Yəni ki, mən nəyi harada nətər eləmək, yəni şey. Amma işi görmək qaldığı zaman sənin ətrafında komandan olmalıdır. Tək adam işi deyil. O komandanı düzgün seçmək, müavinlərin olsun, adi işçilərin olsun, məsələn, hamısını düzgün seçmək, o və yəni mən hesab edirəm ki, mənim intervyumla, mənimlə keçən adamların hamısında düzgün seçmək, amma hamısında da standart seçim prosesi olmayıb, indən deyirəm. Yəni, heç birinə yaxşım da, açım da, sənin zəif nöqtələrin nədir, sənin gücün nöqtələrin, belə standart suallar, belə şeylər olub. Hamısı sadəcə söhbət olub, enerjistik səviyyədə kontakt olub və orada qərar vermişəm ki, mən bu adamla işləmək istəyirəm, yoxsa bu adamla işləmək istəyirəm. Yəni, çox sadə və daha adətən də birinci 3-5 dəqiqədə müəyyən eləmişəm qərarımı ki, hə, bu adam istəyirəm, yoxsa istəmirəm.
O da özü doğrudur. Deyim, maraqlıdır. HR-lar üçün çox... Hə, yəni HR-lar ola biraz bir şey. Tənqid edəcəklər o bilirəm. Yəni ki, çünki o şey oxşur da, birinə bu həkimlər o enerjetik sağaldan adamlara tənqid edən kimi də bu da belə bir şeydir. Başa düşürəm, heç bir problem yoxdur. Mən demək istəyirəm ki, mən belə seçmişəm və bugünə qədər cəmi bir həmin səhvim yadımdadır. Çox maraqlı. Səhvlərim yadımdadır. Bəli, izləyicilər, indi tez-tez suallara keçirik. Fərid bəy, deməli, tez-tez suallarda, bu suallarda, bu rubrikada da heç bir montaja yetmir, olduğu kimi verilir. Yəni, sizin səmimi cavablarınızı gözləyirik. Sevdiyim musiqi janrı? Trans. Diplom yoxsa bacarıq? Bacarıq. Sevdiyin avtomobil markası? Tesla. İndiyə qədər çəkilən ən yaxşı kino sənin fikrincə? Interception. Sevdiğin futbol klubu? Galatasaray, Bavaria. İki tane klubu var. Azerbaycan'da var. Qarabağ. Bax, ölkə, oteldən çıxanda hər birimiz oradan nəsə götürürük də, belə deyə, uğrayırıq da. Hı-hı. Sən nə uğrayırsan? Düzü. Heçinə marada sırada götürdüyüm şey diş şotkası olur. Xoşbaxt olmaq sənin üçün nə deməkdir? Kainatla bütünləşmək. 7 vur 9 bərabərdir. 54, yox. Okey, sorry. 30... Necə oldu? Oradan da səhv elədim. Çox, əslən qalsa vurma cəlbələrim çox güclüdür, amma niyə görə belə oldu bilmirəm. Çox adam, sadə çoxlar gibi. Sadə çoxlar gibi. Dəqiqə, ona görə hesablayayım sən. 63. Sorry. Yox, problem yoxdur. Yox, yox, çox yəni, yox, riyacatıma güvənənəm. İndi qızım bunu baxanda videoda deyəcək, yata gördün vəs belə. Amma... Baxın, ayaq yoluna telefonla gedənlərə necə baxsan? Özümlə gedənəm deyə, yəni, əslində yazı çox negativ baxıram, amma yəni, mən də gedənəm. Səncə, pulsuz nə qədər yaşamaq olar? Sən nə qədər yaşaya bilərsən? Pulsuz yaşamaq çox çətindir açıqı. O çox çətindir, bir gün maksimum. Bax, ilk sevdiyin xanımla harada tanış olmuşsan? Bağça, məktəb, universitet, yoxsa işə yapmaq? Universitet. İndiyənə kimi bir dəfəyə qazandığın ən böyük məbləğ? Ya mən də bir nəfəyə qazandım. Yəni bir dəfəyə əlinə götürübsən də ən belə də ən böyük məbləğ. Fiziki əlimə çox məbləğ götürməmiş, çünki həmişə bank hesabına köçürmələrlə, zətlərlə, yəni, mən naxt. Qazanmışsan da dedim ki, qazandım ən böyük məbləğ. 1 milyon. 1 milyon. Bəs indiyənə kimi itirdiyin ən böyük məbləğ? 1 milyon. Həyatına pozitiv təsir göstərən şəxsin adı? Yəni fiziki olaraq insan... Bu arada pozitiv hansı ki görsədir? O qədərlər ki... Fikirləşməliyəm, o qədərlər ki... Biri hansısa mütləq çox təsir göstərmə. Okey. Yəni, ən çox, yəni, deyəlim, atam. Son səyahət elədiyin üç ölkənin adı? Ən son Qırğızstandı. Ondan əvvəl Gvineya-Bissau, Afrika. Ondan da əvvəl Gvineya-Bissau, biz haradan uçduq? Senegaldan. Bəs gələcəkdə planlaşdırdığın, səyahət eləməyə istədiyin üç ölkə? Kuba, Şimali Koreya, Braziliya. Şimali Koreya Ermənistandan çətin olaraq var yetmir. Yolunu bilirəm. Yolunu bilirsiniz. Tamam. Ukrayna yoxsa Rusiya? Ukrayna əlbəttə ki. Uşaq vaxtı hər birimizi nəyləsə qorxulurdular da. Sizi nəylə qorxulurlar? Qorxudanla. Sizə qorxudan. Bizi də onunla qorxudurdular. Bak, niyə sosial şəbəkələrdə yoxsuz? Var idim, çox aktiv idim. Technovate macerası başlayanda sildim və həyatımda yeni bir səhifə açacağımı qərar verdim və ona görə sosial şəbəkələrə getdim. Çünki vaxtilə sosial şəbəkələrimdə demək olar tanıdığım, tanımadığım hər kəsi qəbulləmişdim. Təxminən LinkedIn-də 17 min idi və s. idi. Bir növ o, təmizlik üçün, yəni artıq ancaq tanıdığım adamlar olsun, şəxsi ünsiyyətdə olmaq olduğum və tanıdığım adamlar olsun, LinkedIn-də varam, Facebook-da və Instagram-da və s. yoxam artıq. WhatsApp nömrəmini dəyişmişim. Sevdiyin idman nədir? Futbol, tenis. Yaradıcı ilə görüşsən, ondan nə soracaqdın? Nə yaradı bütün bunlara? Kolumbiyanın paytaxtı. Bogota. Sənin qəhrəmanın kimdir? Elon Musk.
Gizli istedadın var mı ve varsa nədir? Telepatiya. Bax, seçim olsaydı, hansı super gücü seçerdin? Yoxa çıxıb peyda olmaq. Bugün hayatında son günün olsa, ne işle məşğul olardın? Meditasiya. Bax, belə deyək. Mən sənə indi bir dəqiqə götürsəm, 1 milyard dollar pul versəm. Sən indi bir dəqiqə gördüyün işlərlə məşğul olarsan, yoxsa nəsə başqa bir iş görərdin? 1 milyard versəm. Bilmirəm, mən onu artıq vicdanən eləyirəm, o pulun olduğunu. Yəni, odur ki, yəni, bu sual, yəni... Vaxt məsələsidir. Hə, o mənim üçün vaxt məsələsidir və çox da qalmayıbdır və o nə iş görəcəyimi çox gözə bilirəm. Bunun bir hissəsi gedəcək yoldaşım tərəfindən xeyriyyətçiliyə, yəni bir xeyriyyətçi fondu olacaq, ona gedəcək. Qalanları bəli, yenidən onu təzədən qaydacaq, dünyanı dəyişə biləcək, daha böyük layihələrə, başqa şeylərə xərclənəcək. Pul yoxsa vicdan? Pul yoxsa vicdan? Belə deyim, vicdan əlbəttə, amma yəni pul da vicdanla gəlsin də, yəni ki, vicdansızlıq edib pul gəlməsin. O mənim, yəni, bəli, yəni pulun vicdansız gəlməyi lazımdır. Güc nədədir? Güc öz və ətrafın enerjisini idarə eləməkdədir. Fərdi, biz təşəkkür edirik ki, yəni gəldiniz, vaxtınızı ayırıb gəldiniz, biz bilirik sizin vaxtınız nə qədər dəyərlidir. Həqiqətən izləyicilər üçün də deyəlim, çox maraqlı olacaq, çünki həqiqətən bu dəyərli fikirləri bölüşmək hər dəqiqə bilirik, təbii ki, vaxtınız olmur. Amma yenə də biz burada nöqtəni qoymaq istəmirik də. Siz deyirsiniz, düzdür, biz Azərbaycana qayıtmaq fikrim yoxdur. Amma inşallah, nə bilim, bəlkə də gələn görüşümüz arasa bir Amerika doları, yaxud da bir yer doları, elə orada intervyumuzu keçirdik. Elə onu deyəcəm, yəni ki, tək işlər yaxşı geçsin, istədiyimiz kimi geçsin. Siz orada qarşılayaq. İnşallah, təşəkkür edirik. Təşəkkür edirik, xoşdur. Çox sağ olun və ümid edirəm ki, bizim bu veriliş insanları nəsə bir dəyər qatdı. Dəyərli izləyicilər, bizdən bu qədər. Sizdən isə tələb olunan yeganə bir şey bu videonu like eləmək, şərh yazmaq və dostlarınızla paylaşmaqdır. Yeni videolarda görüşmək ümidi ilə. Sağ olun.